Salam dəyərli şagirdlər. Növbəti izahımız Dövlət İmtahan Mərkəzinin 9-cu siniflər üçün nəşr etdiyi test bankındandır. Mövzumuz tam cəbri ifadələr. Baxaq, ümumiyyətlə tam cəbri ifadələrdə biz bir hədlilər, çox hədlilər, natural üslü qüvvət və onların xassələrlə bağlı anlayışlara toxunacağıq. Hər bir sualı mövzunu izah edirmiş kimi sizə ətraflı izah edəcəm. Başlayaq. Birinci sualımız, hansı bir hədlinin qüvvəti ən böyükdür? Bir hədli nəyə deyilirdi? Bir hədli ədədlər, dəyişənlər və dəyişənlərin natural üslü qüvvətlərin hasili şəklində göstərilən ifadələrdir. Və bir hədlinin qüvvəti və ya dərəcəsi deyildikdə, oradakı dəyişənlərin qüvvət üslərinin cəmi başa düşülür. Yəni, dəyişənlərin qüvvət üslərinin cəmi. Burada x-in qüvvəti 2-dir, y-in 8-dir. Demək, bunun cəmi olaydı 10. Elə üstündə yazaq. B variantında 2, 5, z-in də qüvvəti 1-dir. 2, 5, 7 bunun elədi 8. Burada C variantında 8 ilə 7-nin cəmi elədi 15. D variantında 6 ilə 7-nin cəmi elədi 13. Yəni, ancaq dəyişənlərə baxırıq, əmsallara baxmırıq. X-in qüvvəti burada 1-dir. 1, 9, 10 bu da elədi 13. İndi bizdən ən böyük soruşur. Ən böyük hansıdır? Ən böyük demək eləyir burada C variantı. İkinci də həmçinin hansı bir hədlinin qüvvəti ən kiçikdir? Yenə dəyişənlərin qüvvət üslərini toplayaq. Üstündə heç nə yazılmırsa uşaqlar dəyişənlərin, bu demək ki, bunun üzəri 1 deməkdir. 7, 1, 8, 8, 8, 16 elədi bura. B variantında 6 ilə 9, 15. C variantında 1, 1, 8, 9, 1, 10, bu da elədi 11. Y variantına baxırıq 8 ilə 2, 10. D variantında 5 ilə 8, 13. Hamısını bir-bir yazdıq. Ən kiçikdir dediyinə görə bizdə burada Y variantı olacaq. Üçüncü sualımız, ifadəsini çox hədliyə çevirin. Bu da müxtəsər vurma düsturlarına gedir. Həmin müxtəsər vurma düsturu A üstə gəl B-nin kvadratıdır. İki ifadə cəminin kvadratı bərabərdir birincinin kvadratı. Üstə gələk birincinin ikinciyə vurma hasilinin 2 misli. Üstə gələk ikincinin kvadratı. Eyni qaydanı burada tətbiq edəcəyik. Yəni, mənfi x üstə gələk 4-ün kvadratı bərabərdir. Mənfi x-in kvadratı üstə gələk 2 vurulsun, mənfi x vurulsun 4. Bir dəfə yazmıram. Başlanğıc suallar da deyək, uşaqlar. Hər birini ətraflı yazıram ki, tam başa düşəsiniz. Burada da 4-ün kvadratı bərabərdir. Mənfi x-in kvadratı müsbət x kvadrat edir. Mənfi əsasının cüt dərəcədən qüvvəti müsbət edir. Burada baxın, 2-ni mənfi x-ə vuranda mənfi 2x, mənfini də müsbətə vuranda ümumiyyətlə eləyəcək mənfi 8x. 2-ni mənfi x-ə vurduq, mənfi 2x, mənfi 2x-i 4-ə vurduq, 8x, yəni mənfi 8x. Bu mənfi də müsbət mənfi elədi. Üstə gələk 16. X kvadratı minus 8x üstə gələk 16. Belə deyək, birbaşa tez də yazaram özüm üçün. Amma nəzərə alaq ki, bu izaha baxan bütün şagirdlərin bazası eyni deyil. Dördüncü suala baxırıq. A üstü 8 bərabər 9 olarsa, A üstü 16-nın qiymətini tapın. Biz buradan da çıxış eləyib tapa bilərik. Bu bir tərəfdən də giriş eləyə bilərik. Baxın, A üstü 8 bərabərdir 9-un hər iki tərəfini kvadrata yüksəldik. Hər iki tərəfini kvadrata yüksəlsək, A üstü 8 üstü 2 və 9-un kvadratı. Əsas bu formada olanda, yəni biz demişik ki, A üstü n üstü m olanda bərabərdir A üstü n vurulsun m. Yəni bu qüvvətlər bir-birinə vurulur. Burada A üstü 16 bərabər 9-un da kvadratı 81. Bizdən nəyi soruşur? A üstü 16-nın doğru cavab C. Bu bir tərəfdən də geçsək, bunu biz belə yaza bilərik. A üstü 8 üstü 2 kimi yaza bilərik. Yenə də 9-u yerinə yazıb kvadratını tapacaq. Eyni şeydir. 5-ci sualımıza baxırıq. A üstü 9 bərabər 6 olarsa, A üstü 18-i tapın. Yenə də bu birincidə A üstü 9 bərabərdir 6. Yəni, məqsədimiz A üstü 18-i almaqdır. A üstü 18-i də almaq üçün bunu ikinci dərəcədən qüvvətə yüksəltmək lazımdır. Yəni, A üstü 9 üstü 2 bərabərdir 6-nın kvadratı. Hər tərəfi eyni anda kvadrata yüksəlsək, buna bərabər ifadə alınır. Buradan A üstü 18 bərabərdir 36. Bizdən də A üstü 18-i soruşur. Doğru cavab D variantı. 6-cı suala baxırıq. 6-cı sualımız natural üslü qüvvətin xassələrindən bağlıdır. 3 üstü 5, burada da 8 üstü 5 yazılıb. Bunu nümunə kimi belə yaza bilirdik. A üstü n, B üstü n olanda biz yazırdıq ki,
A vurulsun B üstü n. Yəni qüvvət üstləri eyni olanda əsasları vurub qüvvətdə yaza bilərdik. İndi burada 3 dəfə 8 24 üstü 5 olmalı idi. Yəni biz bunu belə yaza bilərdik. 3 vurulsun 8 üstü 5. 3 dəfə də 8 24 24 üstü 5. Amma burada 24 üstü 10 yazılıb. Demək bu səhvdir. B variantına baxırıq. B variantında A üstü n vurulsun m. Bax bu şəklində olanda qüvvət üstləri bir-birinə vurulur. A vurulsun üstü m vurulsun m. Buna görə də A üstü, daha doğrusu 3 üstü 4 üstü 7, 3 üstü 4 dəfə 7 28. Amma burada 11 yazılıb. Demək bu da səhvdir. Yenə deyirəm uşaqlar, bu tipli suallar məsələn indi qarşıda bu kimi sual olanda onu biraz daha tez izah edəcəm. Birinci deyə bu sualı ətraflı bu formada izah edirəm. C variantına baxırıq. C variantında A üstü n bölünsün A üstü m olanda demişdik ki, əsasları eyni olanda əsası yazırdıq, qüvvət üstlərini çıxırdıq. Burada da 3 üstü 20 bölünsün 3 üstü 5 bərabərdir 3 üstü 20 çıxılsın 5. Bu da bərabər edir 3 üstü 15. Amma burada 3 üstü 4 yazıb. Demək bu da doğru deyil. D variantına baxırıq. 9 üstü 7 bölünsün 9 üstü 7. Əsaslar eyni olanda əsasları yazırıq, qüvvət üstlərini bir-birindən çıxırıq. Bu da eləyir 9 üstü 0. Və bu da bərabərdir 1. Amma diqqət edəcəyimiz məqam nədir? Burada 7 üstü 0 yazılıb. Bu sizi çaşdıra bilər ki, bəs mənim 9 üstü 0 və ya bu eynidir, eyni ədədi bir-birinə böləndə 1 alınır. Amma burada 0 yazılıb, 7 üstü 0 yazılıb. Qayda, 0 üslü kəmiyyət nəyə bərabərdir? Vahidə bərabərdir. Burada 7 üstü 0 yox. Məsələn, 6 üstü 0 yazsa da yenə cavab 1 eləyəcəkdir. Bunu bu formada verib ki, siz çaşasınız. Demək 1 bərabərdir 9 üstü 0. Bu da 1 bərabər 1 eləyir. Demək elə bizim doğru olan variantımız dedi. Y variantında səhv olduğunu əmin olaq. 5 üstü 6 vurulsun 5 üstü 3. Bu tipli olanda, əsaslar eyni olanda qüvvətləri toplayıb üzərinə yazırdıq. Yəni 5 üstü 9. Əsas eyni olanda qüvvətlər toplanırdı. Amma burada vurulub. Demək bu da səhvdir. 7-ci sual. Bu da yuxarıdakı kimidir. Artıq 6-cı sual ətraflı izah elədik. 7-ni mahiyyətini başa düşəcəksiniz ki, 7-dən söhbət nədən gedir? Dedik ki, burada olanda bunu belə yaza bilərdik. 2 vurulsun 5 üstü 7. Bu da bərabər 10 üstü 7. Amma burada 10 üstü 14 yazılıb. Demək səhvdir. B variantına baxırıq. 7 üstü 5-i 7 üstü 5-ə böləndə alınır 1. Və burada da 5 üstü 0 yazılıb. Həqiqətən də burada 7 üstü 0 alınır. Ümumiyyətlə yadda saxlayın. 7 üstü 0, 5 üstü 0 bir-birinə bərabərdir. Burada əsaslar hansı natural ədəd olur olsun, üzərində 0 varsa bir-birinə bərabər edir. Yəni hər biri 1-ə bərabərdir. Demək elə doğru cavab B-dir. Burada 2 üstü bu 7-ni 5-ə vuracaqsa nə eləyəcək? 35. Demək burada səhvdir. 12 yazılıb. Burada 2 üstü 18-dən 6-nı çıxanda 12 yazılacaq. Amma burada 3 yazılıb. Demək səhvdir. Y variantında 5 üstü 3 vurulsun 5 üstü 7. Bu 5 üstü 10 eləyəcək. Toplanacaq. Amma burada 21 yazılıb. Demək bu da səhvdir. 8. A çıxılsın B bərabərdir 2,2 olarsa bizdən soruşulur 4 A çıxılsın B ifadəsinin qiyməti. Bunu bu formada yazıb mən burada ortaq vuruğu mötərizə xaricinə çıxardım. Ortaq vuruğu mötərizə xaricinə çıxardığında işimiz rahat olur. A çıxılsın B-ni onsuz da mənə şərtdə 2,2 verilib. Sadəcə 4-ü vuracaqsan 2,2-yə. 4-ü də 2,2 vuranda 8,8 eləyir. Doğru cavab D variantı. 9-cu sualımız. 9-cu sualda yenə də eyni tipli sualdır. X minus Y 6,5 verilib. Bu bir tərəfdə də yazılıb. 5x çıxılsın 5y. Nə edəcəyik uşaqlar? 5-i buradan mötərizə xaricinə çıxardarıq. X çıxılsın Y-ə. X çıxılsın Y-də şərtdə mənə verilib 6,5. Gətirib yerinə yazacaqsan 5 vurulsun 6,5. Bu da tamın onluq kəsrə vurulmasıdır. 5 dəfə 5, 25 yazaq 2 yadda, 35, 2 də yadda 37. 37 tam onda, daha doğrusu 5 dəfə 6, 30, 2 də yadda 32,5. Bu da elədir, doğru cavab D variantı. Növbəti 10-cu sualımıza baxırıq. 10-cu sualda bir hədli verilib A kubu, B üstü 7, C kubu. Standart bir hədlinin qüvvəti onda iştirak edən dəyişənlərin qüvvət üslərinin cəminə bərabərdir. 3 üstü 7 üstü 3. Sadəcə qüvvətləri toplayırıq. Və buradan alınır 13. Doğru cavab D variantı.
11-ci sualımız C-nin qiymətini 2 verib və bu ifadənin qiymətini bizdən soruşur. Bunu bir-bir yazmaqdansa bunu sadələşdirib daha rahat yazaq. 3C üstəgələk 2 mötərizənin xaricindədir. Vurub açırıq. 2 dəfə 3 6. 2-ni C-yə vuranda çıx 2C. 3C-dən 2C-ni çıxırıq. Biri müsbət, biri mənfidir. Onda eləyəcək bu 1C üstəgələk A. C-nin də qiyməti 2-dir. 2 üstəgələk 6 bərabər 8. Doğru cavab elədi 11-də B variantı. 12-ci sualımız. Hansı bir hədlinin qüvvəti ən kiçikdir? Buna aid elə birinci, ikinci suallarımız bu tipli idi. Dedik ki, bir hədlinin qüvvəti ondakı dəyişənlərin qüvvət üstlərinin cəmidir. Burada 2 və 10 var. Toplasaq bir hədlinin qüvvəti eləyəcək 12. B variantında x-də 6, y-də 3, z-in üzərində 1 var. Toplasaq 6, 3, 9, üzərinə də 1 gəldi, elədi 10. Burada x üzəri 5, y üzəri 9'dur. Demək topladıq 5 ilə 9 elədi 14. D variantında x üstü 7, y üstü 6 topladıq elədi 13. Y variantında x üstü 8, y üstü 7. 8 ilə 7'ni topladıq elədi 15. Bizdən ən kiçik olan hansıdır? Təbii ki, B variantına baxsaq burada 10 olduğunu görərik. Demək doğru cavab B. Gəlirik 12-ci sualımıza. 12-ci sualımız bizə deyir ki, 3x üstü 6 çıxılsın 11x kub üstəgəl 9x üstü 7 ifadəsinin qiymətini hesablayın. X-in də qiyməti mənfi 1 verilib. Yazırıq buradan 3 vurulsun mənfi 1 üstü 6 çıxılsın 11 vurulsun. X-in qiyməti mənfi 1'dir. Yazırıq mənfi 1'in kubu üstəgələk 9. X-in də qiyməti mənfi 1'dir. Mənfi 1 üstü 7. Uşaqlar, burada məqsəd nədir? Yəni bu sual məsələn niyə verilib? Bu sualda sən natural üslü qüvvətin xassələrini bilməlisən və oradakı əsas xassəmiz mənfi əsasın cüt dərəcədən qüvvəti müsbət eləyir. Mənfi əsasın tək dərəcədən qüvvəti mənfi eləyir. İndi burada mənfi 1 üstü 6. Yəni 6 dənə mənfi 1'i bir-birinə vuranda müsbət eləyir. Bu da 1 elədi. 3 vurulsun müsbət 1 də elədi 3. İndi baxaq. Bax burada diqqətli oluruq. Mənfi 1 üstü 3. Yəni mənfi 1'i vur mənfi 1, vur mənfi 1, mənfi mənfi, müsbət, bu da mənfi. Nəticə mənfi alınacaq. Yəni məntiq budur. İndi burada mənfi alınacaq. Mənfi 1'i də mənfi 11'ə vuranda üstəgələk 11 elədi. Sonra yenə də eyni qayda mənfi 1 üstü 7. Bax 7 təkdir. Burada 3 də tək idi. Demək burada yenə mənfi çıxacaq. Mənfi 1. Mənfi 1'i də 9'a vuranda mənfi 9. Çıx 9. 3 ilə 11. 14. 14'dən də 9'u çıxanda 5. Demək doğru cavab elədi D variantı. Biz 12-ci sual yazdıq. Hə, bu 13-cü sual idi. 13-cü sual. Sonra 14. 14-cü sualda çox hədlisi ilə mənfi 3x kvadratı y kubu bir hədlisinin qüvvətləri cəmini tapın. Burada biz nə edəcəyik uşaqlar? Çox hədlinin qüvvəti standart çox hədlidə iştirak edən bir hədlilərin qüvvətinin ən böyük olanı götürülür. Ona görə mən bu ifadəni əvvəlcə sadələşdirməliyəm, yəni standart hala gətirməliyəm. Nə edəcəm? 2a kubu mötərizənin xaricindədir. Vurub basacağım. 2a kubunu 3b kvadratına vuranda eləyəcək 6a kubu b kvadratı. Çıxılsın 2a kubunu bura vuranda 2 dəfə 2 4a üstü 4b. Hardan alındı? Burada a üstü 3 var, burada da üstü 1 var. A üstü 4b. Üstəgələk 2a kubuna vuranda əmsal yazılır, a üstü toplanır. 3 ilə də 3 6. İndi bu sadələşmiş çox hədlidir və burada gəlin baxaq görək çox hədlinin dərəcəsi nəyə bərabərdir? İştirak edən bir hədlərin qüvvət üstləri ən çox olan. Burada 3 ilə 2 5'dir, burada qüvvət, burada 4 ilə 1 5'dir, burada 6'dır. Demək biz götürəcəyik 6. Onda bu çox hədlinin qüvvəti 6 imiş. İndi baxırıq bu bir hədliyə mənfi 3x kvadratı y kubu. Buradakı bir hədlinin qüvvəti də dəyişənlərinin qüvvət cəmləridir. 2 üstəgələk 3 bərabər 5. 6 buradaydı, 5 buradaydı. Biz nə edəcəyik? 6 üstəgələk 5 bərabər 11. Doğru cavab C variantı. 15-ci suala baxırıq. Bu da eyni
Bunu kimi sualdır. 15-ci sualda əvvəlcə çox ədlini standart hala gətirək. 2x-i vurub açırıq. Mənfi 4xy. Üstə gəl var, amma bu mənfini, bax bu müsbətə vuranda mənfi eləyəcək. 2x-i xy-ə vuranda eləyəcək mənfi 2x kvadratı y. X-lərin üstləri toplanacaq. Üstə gələk. Niyə? Çünki bu mənfini bu mənfiyə vuranda müsbət eləyəcək. 2xy kubu. Xy kubu. Çıxılsın. Bu mənfi 2x-i müsbət 1-ə vurursan, elədi. Nə? Çıx 2x. Bunu bu formada yazdıq. İndi baxırıq ki, bu sadələşmiş çox hədlidir, oxşar hədləri yoxdur. İndi burada bu çox hədlinin, gəlin görək, dərəcəsi nəyə bərabərdir? Bunun dərəcəsi 2-dir, 1. Burada 3-dür, burada 4-dür, burada da 1-dir. Əla. Demək, biz tapdıq ki, bizim bu çox hədlinin dərəcəsi, yəni qüvvəti 4-dür. Dərəcə qüvvət eyni anlayışdır. Bəs bu bir hədli də, yəni 4a kubu b-də. Bunun qüvvət üstləri bu 1-dir, bu da 3-dür. 4 eləyir. Demək 4, hər ikisində 4-dür. Və cəmini də məndən soruşduğuna görə 4 üstə gələk. 4 bərabərdir 8-ə. Doğru cavab elədi B variantı. 16-cı sualımız natural üslü qüvvətin xassələrinə əsaslanır. 12 üstü 7-ni mən burada baxıram ki 9 var, 2 var. Bu 9-u sonra 3 kimi yazacağım. Ona görə 12 üstü 7-ni də bu formada yazaram. 3 vurulsun 4 üstü 7. 4-ü də sonra 2 əsasına gətirəcəm. Hələ birinci mərhələmiz budur. 9 üstü 3-ü də yazıram ki 3 üstü 2, yəni 3-ün kvadratı üstü 3. Vurulsun 2 üstü 10. Bərabərdir. Bu 7 bu demək hasillərin ayrı-ayrılıqda qüvvətinə vurulacaq. 3 üstü 7 vurulsun 4 üstü 7. Burada da 3 üstü 2 dəfə 3 6 vurulsun 2 üstü 10. Bərabərdir. Buradan bərabərlik yazaq. 3 üstü 7, 4 üstü 7-ni belə yaza bilərik uşaqlar. Baxın 4 üstü 7-ni 2-nin kvadratı üstü 7 kimi yaza bilərik. Bu da 2 üstü 14. Birbaşa yazmadım da. Bunu mən 2 üstü 14 yazmadım. Göstərdim burada. 4'e 2 üstü 2 yazdım. 2 dəfə də 7 14. Buraya yazdım 2 üstü 14. Burada yazıram 3 üstü 6 vurulsun 2 üstü 10. Və bu tiplərdən sonra rahat ixtisarlarımızı eləyə bilərik. Yuxarıda 7 dənə 3 var. Aşağıda 6 dənə 3 var. Demək bu 6 dənə 3-dən bu 7 gedəcək, bir dənə 3 qalacaq. Belə başa düşür. Kəsrin surətində 7 dənə 3-ü yanaşı yazmışam. Kəsrin məxrəcində isə 6 dənə 3. 6 dənə 3-dən bu 6 dənə 3 getdi, bir dənəsi qaldı. Vurulsun. Yuxarıda 14 dənə 2 var. Aşağıda 10 dənə 2 var. Bu eləyəcək 2 üstünə 4. Başqa cürdə qaydanı tətbiq eləyə bilərik də. Əsaslar eyni olanda qüvvət üstlərini böləndə çıxılır. Bu da bərabərdir. 3 vurulsun. 2 üstü 4 nə qədər eləyir? 16. 3-ü də 16-ya vuranda elədi 48. Doğru cavab Y variantı. 17-ci suala baxırıq uşaqlar. Demək 4 üstü 5 vurulsun 3 üstü 9 bölünsün 6 üstü 8. 4 üstü 5'i yazarıq. 2'nin kvadratı üstündə 5 vurulsun 3 üstü 9. 6 üstü 8'i də yaza bilərik. 2 vurulsun 3 üstü 8. Sadələşməmiz eləyək. Bərabərdir. Burada yaza bilərik 2 üstü qüvvətlər bir-birinə vurulur. 2 üstü 10 vurulsun 3 üstü 9. Burada isə 2 üstü 8 vurulsun 3 üstü 8. Yəni bu qüvvət bunun hər birinə, əsasların hər birinə aid olur. Bərabərdir. 2 üstü 10, burada 10 üstü bu kəsirə ehtiyac qalmır. 2 üstü 10, 2 üstü 8-ə böləndə qüvvət üstləri çıxılır, qalır 2 üstü 2. 3 üstü 9, 13 üstü 8-dən də qalır 3 üstü 1. O da yazmağa ehtiyac yoxdur. 2 üstü 2, 4, 4 dəfə də 3, 12. Doğru cavab 17-də A variantı. 18-ci sual. 18-ci sual birbaşa, yəni bu mənfi əsasın tək qüvvət və cüt dərəcədən qüvvəti aid olan sualdır. Burada baxın, bəzən uşaqlar burada çaşıb müsbət 36 yazırlar. Əgər 18-ci sual mənfi 6-nın kvadratı olsaydı, bəli 36 idi. Amma mənfi 6-nın kvadratı bu mənfiyə aid deyil, bu mənfi 36 eləyir. Yəni mötərizənin içərisində olmayanda diqqətli olun. İndi burada mənfi 6-nın kvadratı elədi mənfi 36. Çünki bunu elə bil biz belə yaza bilərik də, mənfi 1 vurulsun 6-nın kvadratı. Aha, üstə gələk. Mənfi əsasın cüt dərəcədən qüvvəti müsbət eləyir. Mənfi 1 üstü 14. 14 cüt olduğundan bu müsbət 1 olacaq. Yəni 1 üstü 14-də 1-in istənilən dərəcədən qüvvəti 1 eləyir. İndi baxaq. Mənfi 4 üstü 3. Qüvvət təkdir.
mənfi əsasın tək dərəcədən qüvvəti mənfi eləyir. Çıxılsın 4-ün kubu, 4-ün də kubu eləyir 64. 4 dəfə 4, 16, 64. İndi buradan həll eləsək mənfi 35, mənfi 35 ilə də mənfi 64, mənfi 99. Belə bir cavab harada var? A variantında. 19-cu sualda 3 üstü 6, mənfi 3 üstü 6, müsbət 3 üstü 6 eləyir. Yəni bunu mənfini atıb yaza bilərik. Çünki mötərizənin içərisindədir. Vurulsun 27-ni biz 3-ün kubu üstü 3 yaza bilərik. Bu 3 onsuz da özüdür. Burada yazmışam. 27-ni 3-ün kubu kimi göstərirəm. 81-i 81 3 üstü 4 deməkdir. 3 üstü 4 üstü 2. Ümumiyyətlə uşaqlar, bax, müəllim hardan bilək 81 243 bunlar 5-ci sinifdən ədədin qüvvəti, kvadratı aşağı siniflərdən belə deyək, bilməli olduğunuz bilgilərdir. Yəni 243 görən kimi, 81 görən kimi, 32 görən kimi müəyyən ədədlər var ki, onlar praktikada daha çox istifadə olunur və siz onun neçə əsasdan, hansı qüvvətdən olduğunu bilməlisiniz. 243 3 üstü 5 deməkdir. Çünki 3 üstü 4 81 isə 81 bir dəfə 3-ə vuranda 243 eləyir. Ona görə bunu 3 üstü 5 kimi yaza bilərik. Bərabərdir. Olacaq burada 3 üstü 6, 3 üstü 9. Burada da 4 ilə 2 vurulur. Eləyir 3 üstü 8 vurulsun. 3 üstü 5. Bərabərdir. Əsaslar eynidir. Qüvvətlər toplanır. 3 üstü 15 elədi kəsrin surətində. Məxrəcində isə daha doğrusu 6 ilə 9 15-ə. Burada da 3 üstü 8-dən də 5 13. Bərabərdir. Əsaslar eynidir. Bir-birinə böləndə əsas yazılır. Qüvvət üstləri çıxılır. 15-dən 13-ü çıxanda qalır 2. 3-ün kvadratı deyilir 9. Doğru cavab elədi Y variantında. 20-ci sualımız. 20-ci sual. Mənfi 5 üstü 5. Mənfi 5 üstü 5. Cavab burada mənfi eləyəcək. Ona görə kəsrin qabağına bir mənfi atıram. Qoy qalsın mənfi. Burada bu 5 üstü 5 oldu. Vurulsun. Çünki tək dərəcədən idi. 125 5-in kubu deməkdir uşaqlar. 5-in kubu üzərində də şərtdə verilən 3. Yenə 25-i də yazıram. Hamısını 5 əsasına gətirirəm də belə deyək. 25 5-in kvadratıdır. Olacaq 5-in kvadratı və şərtdə verilən üstündə 4. 625 isə 5 üstü 4 deməkdir. Burada yazıram 5 üstü 4. Gəlin sadələşməmizi eləyək. Mənfi. Kəsrin surətində 5 üstü 3 vurulsun. 5 3 dəfə 3 9. 5 üstü 9. Sonra məxrəcdə 5 üstü 8 vurulsun. 5 üstü 4. Baxın, dəyərli şagirdlər, mən bunu birbaşa yazmıram. Belə bir də təkrar edirəm. Sizin imtahanda tutaq ki, bir dənə sualınız düşüb. Siz də hövsələsizlik eləməyin. Ardıcıl, disiplinli şəkildə yazın və nəticə olaraq nəticəniz ən yüksək olsun. Yəni, tələsi, tez yazım. Bu yarış deyil ki, tez tələsi yazasınız və adi hesablama və elementar səhvlər eləsiniz. Ona görə görürsünüz, hər bir nüansı yazıram. Yəni, sual həll eləyəndə orada səbir göstərin. 5 üstü 3 vurulsun, 5 üstü 9. Əsaslar eynidir, yazırıq, qüvvət üstləri toplanır. 3 ilə 9 elədi, 12. Sonra kəsrin düz yazdıq biz. Burada bu 5 deyir uşaqlar, mən burada 5-dir. 5 ilə 9, 14. Özüm deyib, diqqətsizlik eləyirəm. 5 ilə 9, 14. Kəsrin məxrəcində isə 8 ilə 4 eləyir 12. 5 üstü 12. Bu da bərabərdir mənfi. 5 üstü 14-dən 5 üstü 12-yə böləndə əsaslar eynidir. Yazıram mənfi 5. 14-dən də 12-ni çıxıram 2. Bu da mənfi 25 eləyir. 5-in kvadrat. Doğru cavab C. Sonra 21-ci sualımız. 21-ci sual ifadənin sadələşməsindən bağlıdır. Burada bir hədlinin bir hədliyə vurulması var. Burada 2C bir hədlidir. C üstəgələ 3 çox hədlidir. Eləcə də çox hədlinin çox hədliyə vurulması var. Və təbii ki, sonra sadələşməmizi eləyəcək. 2C-ni C üstəgələ 3-ə vuranda eləyəcək bu 2C-nin kvadratı üstəgələ 6C. Çıxılsın. Bunu mötərizədə yazıram. Çünki mötərizənin qabağında mənfi var. Birbaşa çıxartmıram. 2C-ni C-yə vuranda elədi 2C-nin kvadratı. 2C-ni 5-ə vuranda elədi üstəgələ 10C. Çıx 1-i C-yə vuranda elədi çıx C. Mənfi 1-i müsbət 5-ə vuranda elədi çıx 5. Çıxılsın 5. Bu da bərabərdir. Buradan yazıram 2C-nin kvadratı üstəgələk 6C çıxılsın 2C-nin kvadratı. Baxın, mötərizənin qabağında mənfi var. Mötərizənin içərisində olan hər bir şey öz işarəsini əksinə dəyişəcək. 10C çıxılsın C müsbət 9C deməkdir də burada. Bu mənfi də buna vurulanda eləyəcək çıx 9C. Çıxılsın 5, çıxılsın. Buradakı çıxdı üstəgəl 5-dən olacaq və sondakı çıxılsın 5. Bu mənfi də bu mənfiyə vuranda müsbət eləyir.
Bu müsbət 5 mənfi 5 getdi. Müsbət 2s kvadratı mənfi 2s kvadratı getdi. Alındı nə? 6s, burada da mənfi 9s. 6s bərabər çıxılsın 9s. Böyüyün işarəsini yazıb böyükdən kiçiyi çıxacaq. Mənfi 3s. Belə bir cavab A variantındadır. 22-ci suala baxırıq. 22-ci sualda eyni tipli sualdır. Burada da bir hədlini vurub çox hədliyə açacaq. 2b-ni b-1-ə vuranda eləyəcək 2b-nin kvadratı çıxılsın. 2b-ni bura vurduq, sonra da 1-ə vururuq. Çıxılsın 2b. Çıxılsın. Mötərizənin qabağında 2 var, qalsın. İndi əslində bunu vurmasaq da, baxın, rahat görə bilirik. Bir-birinə vurub açıb da gəlib eyni şey olacaq. Sabah bu mənə nəyi verir? Müxtəsər vurma düsturlarından iki ifadənin kvadratları fərqi. A kvadratı çıxılsın B kvadratı. Bu da A minus B, A plus B-yə bərabərdir. B minus 1, B plus 1. Bu da eləyəcək B kvadratı minus 1-in kvadratı. 1-in kvadratı da 1 eləyir. Çıxılsın 2. Bərabərdir 2B kvadratı. Çıxılsın 2B, çıxılsın 2B-nin kvadratı, üstə gələk 2, çıxılsın 2. 2B kvadratları buradan gedir. Bu 2 ilə də bu 2 gedir, qalır mənfi 2B. Doğru cavab elədi Y variantı. Baxın, uşaqlar, burada deyə bilərsin, müəllim, mən B minus 1-i buradan mötərizə xaricinə çıxartdım, həll elədim. Elə də yaza bilərsiniz. Bu tipli suallar elə suallardır ki, bir sualı bəzən iki qayda ilə gedə bilər. Yəni, bir-birinə fərqli, biriniz mötərizə xaricinə çıxardıb həll eləyə bilərsiniz, biriniz vurub açıb gedə bilərsiniz hansını. Amma prinsip olaraq hamısının mahiyyəti eynidir və bizə təbii ki, vaxt baxımından ən uyğun olan lazımdır. Növbəti sualımız 23-cü sual. Ən kiçiyi 23. Ən kiçiyi 2n üstə gələk 1 olan 3 ardıcıl tək ədədin cəmini tapın. Bilirik ki, ardıcıl tək ədədlər 2 artır. Eləcə də ardıcıl cüt ədədlərdir. Onda birinci ədədimiz 2n plus 1-dir. Digər ədədimiz 2n plus 1 üstə gələk 2. Bunu da sadələşdirsək eləyək 2n üstə gələk 3. Sonra növbəti ədədimiz 2n üstə gələk 3. Yəni ardıcıl dediyinə görə bir də bunun üzərinə 2 gələcək. Bu da eləyəcək 2n üstə gələk 5. Bizim ədədlərimiz 2n üstə gəl 1, 2n üstə gəl 3, 2n üstə gəl 5. Bu şərtə əsasən. Ən kiçiyini verib də burada. Toplamaq, bunun hamısının cəmini məndən soruşur. 2n üstə gəl 1, üstə gələk 2n üstə gələk 3, üstə gələk 2n üstə gələk 5. Bu da bərabərdir. 2n'ləri toplasaq eləyər 6n üstə gələk 9. Belə bir cavab C variantında. 24-cü sual. Amma 24-cü sualda ən böyüyü verilib 2n minus 1. Ən böyüyü verilibsə biz 2 çıxacaq. Məsələn, tutaq ki, 9 verilibsə 2 çıxıram 7, 2 çıxıram 5, 2 geriyə çıxacaq. Buradan da onda yazacağım 2n çıxılsın 1, çıxılsın 2. Bu nə olacaq? 2n 2 dənə mənfi toplanacaq da çıx 3 eləyəcək. Sonra 2n çıxılsın 3-dən 1 də 2 çıxıram, bərabər eləyəcək. 2n çıxılsın 5. Bizim bu dəfə ədədlərimiz 2n minus 1, 2n çıxılsın 3, 2n üstə gələk 5. Daha doğrusu çıx 5. Və bunları toplayırıq. 2n çıx 1. Üstə gələk 2n çıx 3. Üstə gələk 2n çıx 5. Bərabərdir. 2n'lərə baxsaq, 3 dənə 2n'imiz var. Elədi 6n. Çıx 1, çıx 3, çıx 5. Bu da elədi çıx 9. 6n çıxılsın 9. 6n çıxılsın 9 cavabı var A variantında. 25-ci sual. İfadəni çoxhədli şəklində göstərin. Ümumiyyətlə bu hərflər üzərində xətt bunun 2 rəqəmli və ya 3 rəqəmli olduğunu göstərir. Bunun riyaziyyatda adı gedir, ədədin mərtəbə toplananlarının cəmi şəklində yazılması. Biz A, B, C ədədini yaza bilərik ki, 100A, təkli yoğunluq yüzlük, yüzlük mərtəbəsindəki rəqəmi 100-ə vururuq. Üstə gələk 10B, üstə gələk C. BA ədədini isə yaza bilərik ki, 10B, üstə gələk A. Gətirib sadəcə yerinə yazacaq. 100A, üstə gələk 10B, üstə gələk C. Qarşıda çıxmış arası olduğuna görə bunu mötərizədə yazacağım. 10B üstə gələk A. Bərabərdir 100A, üstə gələk 10B, üstə gələk C. Mənfini vurub açsaq, çıx 10B, çıx A. Bu da bərabərdir. Mənfi 10B, müsbət 10B'lər gedər. Qalar burada 100A'dan da 1A çıxanda qalar 99A, üstə gələk C. 99A, üstə gələk C elədi B variantı. 26-cı sual. Eyni sualdır da artıq bunu bilirik. Ona görə burada yazacağım. ACB-nin açılışı 100A, üstə gələk 10C, üstə gələk B. Çıxılsın 2 rəqəmli C ədədinin açılışı 10C, üstə gələk A. 4 rəqəmli olsa, ümumiyyətlə məsələn 1000A, üstə gəl 100C bu formada gedir.
10C üstəgələk A bərabərdir 100A üstəgələk 10C üstəgələk B çıxırıq 10C çıx A. 10C-lər gedər, 100A-dan 1A çıxanda qalar 99A üstəgələk B. Bu dəfə isə doğru cavab elədi A variantı. 27-ci sualımız. 27-ci sual. Qiymətini hesablayın. 22 üstü 4 var. 22 üstü 4'ü biz belə yazarıq. Necə yazacaq? Bunu yaza bilərik. 2 vurulsun 11 üstü 4. Vurulsun 8 üstü 4'e yazaram. 2 üstü 3 üstü 4. Çünki 8 2'nin kubudur. 121'i 11'in kvadratı üstü 2 yazaram. 4'ü də yazaram 2 üstü 2 üstü 6. Yəni bunların prinsip olaraq məsələn elə 4 əsasdan da bəzilərini saxlayıb həll eləmək olar və s. Amma sizə tövsiyəm bunları ən sadə, yəni ən kiçiyinə gətirirsən, ən kiçik əsasa gətirirsən ki, işimiz rahat olsun. 2 üstü 4 ayrı-ayrılıqda yazacaq da bunları 11 üstü 4 vurulsun 2 üstü 3 dəfə də 4 12. Məxrəcə baxırıq. Yəni buradan aşağıya baxırıq. Məxrəcimizdə 11 üstü 4 vurulsun 2 üstü 12. 2 dəfə oldu. 11 üstü 4'lər getdi burada. Çox rahat. 2 üstü 12 ilə 2 üstü 12 də gedir. Qaldı 2 üstü 4. 2 üstü 4 də 16'dır. Heç burada toplamağa ehtiyac qalmadı. Yəni məsələn 2 üstü 4 2 üstü 12 ilə yazıb 2 üstü 16 yazıb 2 üstü 16 təzədən 2 üstü 12'yə bölüb 2 üstü 4 yenə yaza bilərik. Amma gördünüz ixtisar gedirsə eyni şeylər elə ixtisarla yazda rahat olsun. A variantı. 28 də bu tipli sualdır. 28'i necə yazacağıq? Yazırıq. 26'nı yaza bilərik ki, baxın kəsir. 2 vurulsun 13 üstü 4. Çünki 2 dəfə 13 26. Vurulsun 8'i yazaram 2'nin kubu üstü 3. 169 13'ün kvadratıdır. 13'ün kvadratı üstü 2. 4'ü də yazaram 2 üstü 2 üstü 5. Bərabərdir. Sadələşdirsək 2 üstü 4 vurulsun 13 üstü 4 vurulsun 2 üstü 3 dəfə də 9. Məxrəcə baxırıq. 13 üstü 4 vurulsun 2 üstü 2 dəfə də 5 10. Burada 13 üstü 4'lər gedir. Bərabərdir. Belə bir-bir də ixtisar eləmək olar və ya kəsrin sürətini 2 üstü 13 yazaq. 4 ilə 9'u topladıq. Məxrəcdə isə 2 üstü 10. Uşaqlar əsaslar eynidir. Qüvvətlər çıxılacaq. 13'dən 10'a çıxanda qalır 3. 2 üstü 3 də bərabərdir 8'ə. Doğru cavab elədi B variantı. 29. 29'da nə edəcəyik? Buradan biz çoxhədlinin çoxhədliyə vurulma qaydasını tətbiq edəcəyik. Burada isə müxtəsər vurma düsturunu. Burada nə edəcəyik? Birinci çoxhədlinin çoxhədliyə vurmaq üçün birinci çoxhədlinin hər bir həddini, ikinci çoxhədlinin hər bir həddinə ayrı-ayrılıqda vurmaq lazımdır. Ona görə x kvadratı, x'i x'ə vurduq, x'i 8'ə vurduq, üstə gələk 8x. Keçirik 4'ə. 4'ü x'ə vuranda çıx 4x çıx 32. Bərabərdir x kvadratı üstə gələk 4x çıxılsın 32. Bu birinci tərəf yazıram bura. İkincidə isə bunu elə birbaşa yazaq da x kvadrat üstə gəl 4x çıx 32. Çıxaq mötərizədən 2 ifadə cəminin kvadratı birincinin kvadratı üstə gələk birincinin ikinciyə vurma hasilinin 2 misli üstə gələk ikincinin kvadratı. Açaq mötərizəni x kvadrat üstə gəl 4x çıx 32. Mötərizənin qabağında mənfidir. Yazanda çıx x kvadrat minus 4x minus 4. Hər bir şey öz işarəsini əksinə dəyişir. İndi buradan baxaq nələrimiz gedir. X kvadratları gedər. 4x ilə 4x gedər. Qaldı mənfi 32. Burada mənfi 4. 2 dənə də mənfi toplanacaq. Eləyəcək mənfi 36. Yəni Y variantı. 30-cu suala baxırıq. 30-cu sualda yəni baxın hər bir bu tipli suallarda bu müxtəsər vurma düsturları ilə qarşıda çoxhədli vuruqlara ayrılması və s. 4-5 saniyə suala bir baxmaq lazımdır ki, burada nəsə gizlənir. İndi siz bunu bir-bir vurmaq falan bizim işimizi çətinə salar. Amma burada nə görürük biz? Ümumiyyətlə yadda saxlayın. A kubu çıxılsın B kubunun açılışı necə idi? İki ifadənin kubları fərqi bunların fərqi ilə cəmlərinin natamam kvadratları hasilinə bərabərdir. Yəni normalda birinci ikinciyə vurma hasilini 2 misli dedik. O 2 olmayacaq da. Yəni natamam sözü ona görədir. Üstəgəl ikincisinin kvadratı. Həqiqətən də bunu burada görə bilirik. A-nın yerində 2y-dir, B-nin yerində 3x-dir. Burada yerə bunu belə yaza bilərik də. Toplanan yerini dəyişsə cəmin qiyməti dəyişmir.
üstəgələ 6xy üstəgəl 9x kvadrat. Eyni şeydir. 10 da belə çıxır ki, A-nın yerində 2y durur, B-nin yerində bərabər 3x durur. Yəni bizim sualımız 2y-in kubu çıxılsın 3x-in kubu deməkdir. Bu da 2y-in kubu eləyir 8y kubu, 3x-in kubu eləyir çıx 27x kubu. Buradan belə bir cavab harda var? 30-da B variantı. Sonra eləcə də 31-ci sualımız. Bu da kublar fərqinə aid. Daha doğrusu burada kublar cəmidir. Gördüyümüz kimi 2x 5y sonra 2x-in kvadratı. Burada bu demək 2x-in kubu üstəgələk 5y-in kubudur. Bunu işləmək lazımdır ki, vərdiş yaransın. Həqiqətən də bunların cəmi ilə fərqinin atamın kvadratları hasilinə bərabərdir. Fərqinin atamın kvadratı budur. 4x kvadratı minus birincinin ikinciyə vurma hasilinin iki misli yoxdur. Sadəcə vurması var. Üstəgəl ikincinin kvadratı. Bu da bərabərdir. 2x-in kubu 8x kub eləyir. Üstəgələk 125y-in kubu. 8x kubu üstəgəl 125y kubu. Y variantında. 32-ci sualımız. 32-ci sualda biz nə edə bilərik? Baxın, dəyərli şagirdlər. Burada bir 5-10 saniyə baxaq görək bu a kvadrat minus b kvadratıdırmı? Yox, 2x burada 3x-dir. Demək biz çox hədlinin çox hədliyə vurulma qaydasını tətbiq eləyəcəyik. Burada da bir hədlinin çox hədliyə vurulması. 2x-i vuracaq 3x-ə eləyəcək 6x-in kvadratı. 2x-i vuracaq 2y-ə eləyəcək üstəgələk 4xy. Çıxılsın. Bu 3y-i vuracaqsan 3x-ə çıx 9xy. Çıxılsın. 3-ü 2-yə vuracaqsan eləyəcək 6xy. Bunu yazdıq. Daha doğrusu 3y 2y vuranda 6y kvadratı. Baxın 3y 2y. Üstəgələk indi bunu vuracaq. Y 6y vuranda 6y-in kvadratı üstəgəl 5xy üstəgələk y. Oxşarlara baxaq. Burada 6y kvadratı mənfi müsbət getdi. Qalır burada 6x-in kvadratının oxşarı yoxdur. Bərabər 6x kvadratı. 4xy ilə 9xy çıxanda qalır burada mənfi 5xy. Burada isə müsbət 5xy var. Bunlar da bir-birini aparacaq. Yəni biri mənfi, biri müsbətdir. Onda bir dənə burada qaldı y-imiz. Üstəgələk y. 6x kvadratı üstəgələk y. Doğru cavab elədi D variantı. 33-də də eyni məntiqdir, eyni tipli sualdır. 33. Yenə də a üstəgəl b-nin hər bir həddini 2a üstəgəl 3b-nin hər bir həddinə vuracaq. A-dan başlasaq 2a kvadratı üstəgələk a-nı 3b-yə vuranda 3ab üstəgələk b-ni 2-yə vuranda eləyir 2ab üstəgələk 3b-nin kvadratı. Bunu da bitdi. İndi keçək bu bir hədlini çox hədliyə vuraq. Çıxılsın 2a kvadratı a-nı 2-yə vuranda minus 5ab üstəgələk a. 2a kvadrat müsbət mənfi getdi. Sonra 3ab ilə 2ab, bax bura 5ab eləyir uşaqlar. 5ab burada, mənfi 5ab burada. Bunlar da getdi. Qaldı bizdə 3b-nin kvadratı üstəgələk a. 3b kvadrat üstəgələk a. 33-də doğru cavab, düz yazdıq. 3b kvadrat üstəgələk a C variantındadır. 34. A-nın qiymətini tapın. Müxtəsər vurma düsturlarından yola çıxıb həll eləyəcək bu sualı da. Nə eləyəcək burada? A kvadratı minus b kvadratı iki ifadənin kvadratları fərqi kimi bir dəfə fərqini yazırıq. Bir dəfə cəmini yazacağıq. Üstəgələk 98 bərabər 2a. 100-dən 98 çıxanda 2 qalır. 100-ün üzərinə 98 gələndə 198 bərabər 2a. Heç bunu da 2-yə vurmayın. Çünki ixtisarlarımız gedəcək. A da bərabər 198. Bizdən nəyin qiymətini soruşur? Bizdən A-nın qiymətini soruşur. D variantı. 35-ci suala baxırıq. 35-ci sualda burada da baxırıq ki, nəsə müxtəsər vurma düsturu yoxdur. Ona görə vurub açaq. Çox hədləri bir-birinə vuraq. AB üstəgələk 2A üstəgələk 2B üstəgələk 4. A-nı vurdum bura, sonra bura 2-ni vurdum, 2-ni vurdum. Çıxılsın. Bunu belə yazaq, çıxılsın. Bunu mötərizədə yazaq. Lap bu mötərizədə olmasa da olar. Əslində gördüyünüz kimi bu suallarda uşaqlar çətin heç nə yoxdur.
Çətinlik yox, sadəcə yoruculuq var ki, bir-bir yazasan, şərt uzanır və s. A-nı B-yə vurduq, elədi AB. Çıx 2A, A-nı mənfi 2-yə vuraq. Sonra da çıx 2B üstəgələk 4. Bərabərdir. Həmişə mötərizənin qabağında mənfi olanda orada diqqətli olun. Mənfidə biri hesablama, bir işarə səhvi bizi bütövlükdə sualımızı səhv eləyər. Çıx AB üstəgələk 2A üstəgələk 2B çıx 4. Bunu bu formada yazdıq. İndi gəlin burada nələrimiz var? AB ilə bu AB gedəcək. Müsbət 4 ilə mənfi 4 gedəcək. 2A 2A elədi 4A. 2B 2B üstəgəl 4B. Buradan da 4-ü mötərizə xaricinə çıxardaq. A üstəgəl B. A üstəgəl B-nin də qiyməti 4-dür. Onda olacaq 4 vurulsun. 4 bərabər 16. Doğru cavab elədi D variantı. 36-cı sual. 36. Bir hədlinin dərəcəsi 11 olarsa M-i tapın. Dəfələrlə dedik bayaq. Bir hədlinin dərəcəsi onda iştirak edən dəyişənlərin qüvvət üslərinin cəmidir. Yəni A kvadratın üstündə 2 var. Ona görə yazıram 2 üstəgələk. B-də M üstəgələk 3 var. Üzərinə gəl M üstəgələk 3 bərabər 11. Buradan 5 üstəgələk M bərabər 11-ə. M də bərabər 11-dən 5-i çıxıram qalır 6. M-in qiyməti elədi B variantı. 37-də də həmçinin eyni tipli sualdır. 7A üstü 8 vurulsun 8x üstü n üstəgəl 3 bir hədlinin dərəcəsi 19 olarsa. Bir hədlinin dərəcəsi dəyişənlərin qüvvət üslərinin cəmidir. 8 üstəgələk n üstəgələk 3 bərabər 19-a. 8-dən üçün cəmi 11 üstəgələk n bərabər 19. N bərabər 19-dan 11-i çıxanda qalır 8. N-in qiyməti Y variantı. 38-ə baxırıq. 3 üstü 12-ni yazıram 3 üstü 12 olduğu kimi. 9 üstü 4-ü yazıram 3-ün kvadratı üstü 4. Məxrəcdə isə 27 3-ün kubudur. Ona görə yazıram burada 3-ün kubu üstü 6. Bərabərdir. 3 üstü 12 vurulsun 3 üstü 8. 2 dəfə 4 8 elədi. Bu da 3 üstü 18. Bərabərdir. Sürət 3 üstü 20. 12 ilə 8 topladıq. Məxrəc 3 üstü 18. Bu da qalır 3 üstü. Əsas yazılır, qüvvət üsləri çıxılır. 20-dən 38-ə çıxanda qaldı 2. 3 üstü 2. 3 üstü 2 də 3-ün kvadratıdır, yəni 9 deməkdir. Doğru cavab elədi Y variantı. 39-cu sualımız. Bu da natural üslü qüvvətdir. Əsaslar, qüvvətlər təkrar işləyib bunları vərdiş halına gətirmək lazımdır. 39. 5 üstü 12 olduğu kimi qalır. 25-i 5-in kvadratı üstü 7 yaza bilərəm. Məxrəci də 5-in kubu üstü 8 götürə bilərəm. Bərabərdir. Sürətdə 5 üstü 12 vurulsun 5 üstü 14. 2 dəfə 7 14. Məxrəcdə 5 üstü 24. Əla. Bərabərdir. Sürətdə əsaslar eynidir. Qüvvətlər toplanacaq. Eləcək 26. Burada eləcək 5 üstü 24. Bərabərdir. Əsaslar eynidir. Böləndə əsas yazılır. Qüvvət üsləri çıxılır. 5 üstü 2. 5 üstü 2 də 5-in kvadratı, yəni 25. Y variantı. 40-cı sual. İfadəsini əsası A olan qüvvət şəklində göstərin. Rahat. A üstü 4, 5 vurulsun A üstü 12. Neyniyərik? Əvvəl, əgər belə qüvvətin qüvvəti varsa, o qüvvətlər bir-birinə vurulur. 4-ü 5-ə vururuq. Elədi 20 vurulsun A üstü 12. Əsaslar eyni olanda qüvvətlər əsas yazılır, qüvvətlər toplanır. 20 üstəgələk 12. Bu da bərabər A üstü 32. Doğru cavab B variantı. 41-ci sualda eyni bu tiplidir. 41. B üstü 4 üstü 4 vurulsun B üstü 5. Bərabərdir. Qüvvətin qüvvəti bu B üstü 4-ü 4-ə vururum 16 vurulsun B üstü 5. Bərabərdir. 16 ilə 5-i neyniyərik? Toplayaraq bu da elədi 21. B üstü 21. 41-də doğru cavab A variantı. 42-ci sual. 42-ci sualda, yəni adi belə deyək. Baxaq görək nəsə bir sadələşmə varmı burada? Müxtəlif dəyişənlərdir. Onsuz da burada qeyri-adi heç nə yoxdur. Ancaq hesablamadır. 3 vurulsun
A-nın qiyməti nə qədərdir? A-nın qiyməti -4,2. Mötərizədə yazıram -4,2. Çıxılsın. B-nin qiyməti 2,1-dir. 5 vurulsun 2,1. Yəni bu mənfi deyilsə belə yaza bilərsən. Çıxılsın. Heç bu mötərizə olmasa da olar burada. C-nin də qiyməti 3-dür. 6 vurulsun 3 bərabərdir. 3-ü -4,2-yə vuranda 3 dəfə 2 6, 3 dəfə 4 12. -12,6. Çıxılsın. 5-i 2,1-ə vuranda 10,5. Çıxılsın. 6-nı 3-ə vuranda eləyir 18. Bu eləyir 5 ilə 6 11, 12, 23,1. Ondan da 18-i çıxanda ikisi də daha doğrusu hamısı bu mənfidir. Daha doğrusu hamısı mənfidir. Mənfilər toplanacaq. Burada 6, 5, 11 ümumi həll eləsək -41,10 nə qədər eləyəcək? 41,1. Doğru cavab D variantı. 43-cü suala baxırıq. 43-cü sualda eynidir. Sadəcə olaraq yerinə yazıb hesablayacağıq. 3 vurulsun. A-nın qiyməti 4,1-dir. 4,1 çıxılsın. 4 vurulsun. B-nin qiyməti -6,1-dir. Bunu mötərizədə yazırıq. Mənfi vurulsun. -6,1. Çıxılsın. C-nin qiyməti 3,2. 7 vurulsun. 3,2. İndi hesablamadı. 3-ü 4,1-ə vuranda eləyəcək 12,3. Mənfini bu mənfiyə vuranda burada müsbət olacaq. Və 4-ü 6,1-ə vuranda eləyəcək 24,4. Çıxılsın. 7-ni 3,2-yə vuranda eləyəcək. Bu mötərizədə yazma edə bilərik. 3,2-yə vuranda eləyəcək 22,4. Bu da bərabərdir. 12,3 ilə 24,4-ü toplayıb bunlardan da 22,4-ü çıxanda qalar 14,3. Doğru cavab B variantı. 44. İfadəni sadələşdirin. Burada A üstü 10 vurulsun A üstü -2. Əsası yazarıq. Qüvvət üstləri toplanar. 10 üstəgəl -2. Bu da bərabərdir. A üstü 10 çıxılsın 2. Bu da A üstü 8 elədi. Və bölünsün A üstü -3. A üstü 8 bölünsün A üstü -3. Birbaşa da yazardım. Mən yazaram ki, görün. Buradan A üstü böləndə çıxılır. 8 çıxılsın -3. Bu da bərabərdir. A üstü 8 üstəgələk 3 bərabər A üstü 11. Doğru cavab 44-də C variantı. Bir hədlisinin qüvvəti onun əmsalından neçə dəfə böyükdür? Bir hədlidə ədədi vuruq, onun əmsalı adlanır, amma hələ sadələşdirməliyik. Sonradan bunu dəqiqləşdirəcək. 3 üstü 3, A üstü 2, B üstü 3. Hamısını 3 əsasdan yazaq. Daha doğrusu 3-cü dərəcədən qüvvətə yüksəldək. 45-ci sualımız. 3 üstü 3 eləyəcək 27. A üstü 2 üstü 3 üstlər vurulacaq, eləyəcək A üstü 6. Və B üstü 3. Bu bizim birinci. Vurulsun. -3 üstü 1 üstü 2. Yəni mənfi üstündə burada cüt var. Demək bu mənfi nəzərimizdən getdi. Müsbət olacaq onsuz da. 3 üstü 1-in kvadratı da 9-da 1 eləyəcək. Vurulsun A üstü 2. Yəni A üstü 1-də 2-yə vurulacaq və vurulsun B üstü 4. 2 2-yə vuruldu. İndi burada nə edəcəyik? Əmsallar bir-birinə vurulacaq, bərabərdir. 27-ni 9-da 1-ə vuranda eləyəcək 3. A üstü 6 ilə A üstü 2-ni vuranda yazıram. A üstü üstlər toplanır. 6 ilə 2 elədi 8. B üstü 3, B üstü 4. Bu da eləyəcək B üstü 7. 3 vurulsun A üstü 8, B üstü 7. İndi bir hədlisinin qüvvəti əmsalından neçə dəfə böyükdür deyir. Bir hədlinin qüvvəti onda iştirak edən dəyişənlərin qüvvət üstlərinin cəmidir. 8 üstəgələ 7 bərabər 15. Əmsalı da 3-dür. 15 3-dən neçə dəfə böyükdür? 5 dəfə. Doğru cavab B variantı. 46-cı suala baxırıq. 46-cı sual da 45-ci sualla eyni tipli sualdır. Qüvvəti əmsalından neçə dəfə böyükdür? Bunu sadələşdirək. Birincidə 2A kubu B kubu üstü 3. 3-cü dərəcədən qüvvətə yüksəldirik. 2 üstü 3 8 deməkdir. A üstü 3 üstü 3 vurulacaq. A üstü 9, B üstü 9. Hər birini 3-cü dərəcədən qüvvətə yüksəldik. Vurulsun. Mənfi var və burada cüt dərəcədir. Demişik ki, əgər mənfinin mənfi əsasının cüt dərəcədən qüvvəti varsa, o mənfi nəzərə alınmır, yəni müsbət eləyir. 2 üstü 1-in kvadratı, bu deyir 4-də 1. A üstü 4, B kvadratı. Yəni bunları da ikinci əsasdan qüvvətə yüksəldik. Sadələşdirək, yəni standart hala gətirək. 8-i 4-də 1-ə vuranda, əmsala vuranda bu 2 alınır. Yəni 8 4-ə bölünür də. Alar
9, 4 demək A üstü 13, B üstü 11 qüvvətləri topladıq. İndi bizdən bunların qüvvətin əmsalının neçə dəfə böyük olduğu soruşulur. Qüvvətlərinə baxaq. 13 üstəgələ 11 bərabər elədi 24. Bu bunların qüvvətidir. Əmsalı da 2-dir. 24 2-dən neçə dəfə böyükdür? Bölürsən 2-yə bərabər elədi 12. Doğru cavab Y variantı. 47-ci sual. 47-ci sualda 2 üstü 12 çıxılsın 1 olarsa aşağıdakılardan hansı tam ədəddir? Buradan n bərabərdir. 2 üstü 12-ni a kvadratı minus b kvadratı kimi sadələşdirəcəm. 2 üstü 12-ni yaza bilərəm. 2 üstü 6 minus 1. 2 üstü 6 plus 1. Həqiqətən də bunların 2 üstü 6-nın kvadratı minus 1-in kvadratı yenə bunu verir. 2 üstü 12-ni düşünmək biraz bizə çətin gələ bilər. Yəni 2-ni 12 dəfə özünü vurmaq. Amma 2 üstü 6 praktikada istifadə olunan bir ədəddir. Çünki 2 üstü 5 32-dirsə 2 üstü 6 64-dür. 64-dən 1 çıxanda 63 vurulsun. 64 üzərinə də bir gəndə 65. Biz bu hasillə iş görəcəyik. Heç bunu bir-birinə vurmağa da ehtiyac yoxdur. Tam ədəd deyil. Bəs bu nə deməkdir? Baxın, n-in yerinə bu hasilə yazacağıq. Əgər məxrəcə tam bölünürsə, demək tam ədəddir. Kəsrlə alınırsa, demək ki, yəni tam bölünmürsə, demək tam ədəd deyil. Baxın, A variantında yazılıb n bölünsün 21. Bu da n-in qiymətidir. 63 vurulsun 65. Yoxlayaq, 21 yazanda 63 21-ə bölünür 3 dəfə. Demək bu tam ədəd olacaq. Sonra B variantında 63 vurulsun 65 bölünsün 13. 13 ilə 65 ixtisar gedir 5 qalır. Tam alındı. Bu da alınır. C variantına baxırıq. C variantında 63 vurulsun 65 bölünsün 45. İxtisar eləsək 45 5-ə 9, 65 5-ə 13, 9 9-a 1, 63 7. Demək bu da alındı. D variantına baxsaq görərik ki 63 vurulsun 65 11. 11 bunlarla qarşılıqlı sadədir. Yəni 11-in bu 3 ədədin, yəni 11 ilə 63, 11 ilə 65-in belə deyək, ortaq böləni yoxdur. Yəni heç biri 11-ə ixtisar getmir. Elə bizim tam ədəd olmayan cavabımız dedi. Y variantını da yoxlayaq. 63 65 bölünsün 5-ə. 65 ilə 5 onsuz da ixtisar gedir, 13 alınır. 48-ci sualda eyni belədir. Burada da 2 üstü 12 biz bunu sadələşdirdikdə dedik 2 üstü 6 minus 1, 2 üstü 6 plus 1 kimi yazırıq. Bu da 63 vur 65. İndi bizdə onun əksini soruşulur şərtdə ki, hansı tam ədəddir? Tam ədəd odur ki, hansı bölünür? Bu hasil 18-ə bölünmür, amma 13-ə bölünür. 63 vurulsun 65 bölünsün 13. 13 13-ə 1, 65 13-ə 5-dir. 5-i də 63-ə vuranda tam ədəd alınır. Amma bunu məsələn C variantı tam ədəd deyil. Niyə? Çünki 63 vurulsun 65 bölünsün 14. Gördünüz, ortaq bunun 14-ün bunların ortağı yoxdur. Bölünmür. Eləcə də 10, eləcə də 26. Yəni bir də 63-ü vur 65-ə bir cavabdan yoxlamaqdansa bu ixtisar, kəsin ixtisar məsələsinə bunu rahat yaza bilirik. 49-cu sualımız. 49-cu sual ifadənin sadələşdirilməsi. Burada baxın, x çıx 2, x üstə gəlir ki, bu x kvadratı minus 4-ü verir mənə. Çünki a minus b, a plus b, a kvadratı minus b kvadratı deməkdir. Bu məntiqə əsasən yazıram. X kvadratı minus 2-nin də kvadratı 4. Bu da olduğu kimi qalır. X kvadratı üstə gələk 4. Bu da mənə təzədən a minus b, a plus b-ni verir. A minus b, qoy xatırlatma eləyim, a plus b nəyə bərabər idi? A kvadratı minus b-nin kvadratına. Onda x kvadratının kvadratı çıxılsın 4-ün kvadratı. Bu da bərabərdir. X üstü 4 minus 16. Belə bir cavab var. Y variantında. 50-ci sualda bu tiplidir. Buradan y üstə gəl 3, y minus 3. Bu elədir y kvadratı minus 9 və özü olan y kvadrat üstə gəl 9. Çıxma toplama. Bu deyilir y üstü 4 minus 81. Cavab A variantı. 51-ci suala baxırıq. Mənfi 3 üstü 4. Mənfi 3 mötərizənin daxilindədir və cüt dərəcədəndə ona görə bu müsbət 3 üstü 4 yaza bilərik. 12 üstü 2-ni də yazaram. Daha doğrusu 3 yazaq. 3 vurulsun 4, qüvvətdə 2. Burada da 6-nın 6 üstü 2 üstü 2 yazılıb. Bunu da necə yaza bilərik? Baxın. Yaza bilərik ki, bu 6 üstü 2-ni 2 vurulsun
2 əsasa gətirmək istəyirəm də. Amma bunu bax burada heç yazmayaq. Altını qoy qalsın, bir də özümüzü incitməyək. Yazıram bunu 2 üstü 2 vurulsun. 2 vurulsun 6 üstü 2. Belə də yaza bilərik də 3 ilə 4. 3 4 eləsək gərək bunu bir də 3 2 kimi yazaq, ehtiyac yoxdur. Burada da elədi 6 üstü 4. Bərabərdir. Yuxarıdan alacağıq. 3 üstü 4. Yazaq 2 üstü 2. Burada yazıram 6'nın kvadratı. Burada yazıram 6 üstü 4. Bu da bərabərdir. Bərabərdir. Bu 6 üstü 2 ilə bu 6 üstü 2 getdi. Burada qaldı 6 üstü 2. Yəni 2 dənə 6'mız var. Yuxarıda da alınır. 3 üstü 4 vurulsun. 2 üstü 2 4 eləyir. 6'nın da kvadratı 36. Bu elə dərdlərdir ki, bunu sadələşdirib də yaza bilir. Yəni hesablayanda da gedə bilərik. 4 4'e 1, 36 4'e 9, 3 üstü 4 de 81, 81'e 9'a böləndə 9. Cavab A variantı. Və ya bunu 2 kimi də yaza bilərik. Bundan bağlı kifayət qədər sual yazdıq. 52. 52-də ifadənin yerinə elə bir hədlər yazın ki, bərabərlik, eynilik olsun. Yəni sağ tərəf sol tərəfə bərabər olsun. Eyniliyin də bərabər olması üçün biz nə edəcəyik? Sadəcə bunu iki ifadə fərqinin kvadratının açılışını yazacağıq. Yəni yadımıza salırıq. A çıxılsın B-nin kvadratı bərabərdir birincinin kvadratı. Çıxılsın birincinin ikinciyə vurma hasilinin 2 misli. Üstə gələ ikincinin kvadratı. Bunu burada tətbiq edirik. 2A kubunun kvadratı eləyəcək 4A üstü 6. Hansı ki burada yazılıb. İndi baxırıq qaya. Çıxılsın birincinin ikinciyə vurma hasilinin 2 misli. Yəni elə bil bu deməkdir. 2 vurulsun 2A kubu vurulsun 3B'nin kvadratı. Əmsallar vurulur 12 A kubu B kvadrat. Üstə gələk ikincinin kvadratı. 3B kvadratının kvadratı eləyir 9B üstü 4. İndi K'nın qiyməti məlum, M'in qiyməti məlum. K'nın qiyməti bərabərdir mənfi 12 A kubu B üstü 2. M də bərabərdir 9B üstü 4. Belə bir cavab 52-də harda var? 52-də bunu biz C variantında görə bilirik. 9B üstü 4. 53. 53-cü sualda bərabərliyi eyniliyə çevrilsin. Burada baxın uşaqlar nəyə fikir verəcək? Bu birinci toplanan, ikinci toplanan cəm kimi yanaşıb. Bunu bu bir tərəfə keçirib çıxardacağıq. Və ya M burada nəyə bərabər olur ki, bununla toplasaq buna bərabər eləyir. Elə bil bu tənli yadınıza salın. 6 üstə gəlir, x bərabərdir 8. X-i necə tapırdıq? Bundan bunu çıxmaqla, yəni 2. Onda bundan, bax bu ifadədən, yəni sağ tərəfdən, sağ tərəf dediyimiz 2x kvadrat üstə gələk 6xy minus 2y kvadratından çıxacaq bu sol tərəfi. Çıxılsın, bunu da mötərizədə yazıram ki, mənfi işinə görə çaşmayaq. Çıx 5xy üstə gələk 1. Bərabərdir. 2x kvadratı üstə gələk 6xy minus 2y-in kvadratı minus 3x-in kvadratı mənfi vurub açanda üstə gələk 5xy minus 1. Bərabərdir. Baxaq görək burada bizdə necə bir sadələşmə eləyəcəyik. 2x kvadratı mənfi 3x kvadratı. Biri mənfi, biri müsbət. Ona görə buraya yazdım mənfi x kvadratı. Mənfi x kvadratını qeyd elədik. X, y-lərə baxaq. 6xy, 5xy. Üstə gələk 11xy. Sonra çıxılsın 2y-in kvadratı olduğu kimi qalır. 2y kvadratı və çıxılsın nə? Çıxılsın 1. Elə özünü saxlayırıq. X kvadratı üstə gələk 11xy, çıxılsın 2y, çıxılsın 1. Belə bir cavab harda var? 53-də. Baxanda bunun Y variantında olduğunu görürük. 54 də bunun kimidir. Amma 54-də elə bil ki, indi məhsul azalandı. Bu tərəfdə baxın. Bütövlükdə bunun qabağı müsbət idi. Bu bir tərəfə çıxma ilə keçdi. Yəni bunu biz keçirdik, çıxdıq bu bir tərəfdən. İndi burada bu azalandı, bu çıxılandı, bu fərq. Nədən? Bunu çıxanda bu alınır. Demək bu bir tərəfə keçəcək, toplanacaq. Burada rahatdır. Yəni M bərabərdir. Bu tərəfin üzərinə 4x kvadratı üstə gələk 10xy çıxılsın y kvadratı üstə gəl 3-ün üzərinə. Bax, bunu əlavə eləyəcək. Bunu əlavə eləyəcək. 8xy da mötərizədə yazmıram. Çünki mənfi çıxmırıq, üstə gəlirik.
üstəgələk x kvadratı minus y kvadratı bərabərdir. 4x kvadratı 1x kvadratı. Elə də bu 5x-in kvadratı 10xy 8xy üstəgələk 18xy sonra çıx y kvadratı çıxılsın 2y-in kvadratı üstəgələk 3. Bu 3'ü də bura yazıram. İndi 5xy kvadratı 5x kvadrat üstəgəl 18xy cavab variantlarına baxanda bunun B-də olduğunu görürük. 56 daha doğrusu 55. Demişdim ki, suallara bir 5-10 saniyə baxırıq. Məsələn, siz bunu dərhal kvadrata yüksəlsəz, bunu bir-birinə vursaz, bunu kvadrata yüksəlsəz, prinsip olaraq gəlib çıxacaqsınız nəticəyə, amma işimiz çox çətinə düşəcək. Biraz diqqətli olsanız görərsiniz ki, bax bu A-dır, bu B-dir. Burada da yazılıb 2AB. Bu bizə nəyi verir? A kvadratı minus 2AB plus B-nin kvadratı bizə verir A minus B-nin kvadratını. Əla. Bunun açılışıdır. Sadəcə A və B-ni müəyyənləşdirmək lazımdır. A-nın qiyməti 6 çıxılsın 2x-ə, yəni ifadə olaraq B bərabərdir 7 çıxılsın 4x-ə. Biz elə bil ki, yazmalıyıq. Nəyi? 6 çıxılsın 2x-in 6 çıxılsın 2x çıxılsın 7 çıxılsın 4x. Bunları çıxmadığına görə bir dənə belə kvadratı. Bunun kvadratı. Bu da daha rahatdır da. İndi bunu sadələşdirəcək. Çox rahat bir nüans alınacaq. Mötərizənin içərisində yazıram. 6 çıxılsın 2x minus 7 üstəgəl 4x. Mənfini vurdum aslında. Və üzərinə də 2 yazıram. Baxın indi. Mənfi 2 müsbət 4x. Bu elədir 2x. Mənfi müsbət bölün işarəsini yazırıq. Mənfi 7 6. Bu da minus 1. 2x minus 1-in kvadratı. 2x minus 1-in kvadratı indi deyəcəksiniz ki, cavablarda yoxdur. 55-də fikirləşirsiniz ki, yoxdur. Amma var. B variantı. Bu müsbət cüt dərəcə olduğuna görə mənfini qabağa çıxardarıq. O mənfi də müsbət olar. Bunu da açıqlayayım. Necə olur bu? Baxın. Bunu belə yaza bilərəm. Mənfi 1 minus 2x. Yaza bilərəm bunu belə. Bu mötərizənin içərisində sadələşdirsə yenə minus 1 üstəgəl 2x alınır. Bəli. Üstündə də burada kvadrat var. Bu kvadrat bu mənfini yoxa çıxardır. Qaldı nə? 1 minus 2x-in kvadratı. Eyni şeydir. Yəni bu sizi çaşdırmasın. 56-cı suala baxırıq. 56-cı sualımız. 5 minus 4x 2. Bu da yuxarıdakı sual kimidir. A-nın yerində bu durur, B-nin yerində bu durur. Da artıq yazmıram da bir-bir özünüz görəcəksiniz. Demək mötərizədə 5 minus 4x. Burada amma üstəgəl olduğundan üstəgələk mötərizədə 2x üstəgələk 2-nin kvadratı. Bunu 2 qat mötərizədə yazıram ki, mahiyyətini görəsiniz. Elə bil bu A-dır, bu da B-dir. Burada mənfi olmadığına görə mötərizələri rahat aça bilərik və sadələşdirsək, mötərizənin içərisi 5 çıxılsın 4x üstəgələk 2x üstəgələk 2-nin kvadratı. Bu da bərabərdir. Mötərizənin içərisində nə alınacaq? 5 ilə 2, 7 çıxılsın 2x. Mötərizədə 7 çıxılsın 2x-in kvadratı. Bu eləyir 56-da D variantında. Gəldik 57-ci sualda ifadənin ən böyük qiymətini, ən kiçik qiymətini tapaq. Burada bir dənə qaydamız var. O qaydanın iki ədlin kvadratını ayırmaq yolundan da gedə bilərik. Amma bu sırf kvadrat üç ədlidə düstur bizim çox köməyimizə gəlir. Yadda saxlayaq. AX kvadratı üstəgələk BX üstəgələk C şəklində olan kvadrat üç ədlinin əgər bu A-nın əmsalı müsbətdirsə, bunun ən kiçik qiymətini tapa bilirik. Əmsalı mənfidirsə bunun ən böyük qiyməti soruşulur. Bu səndən şərtdə soruşulur. Bu heç. Bəs düstur hansıdır? Hər iki halda düsturumuz n bərabərdir. Mənfidir. Mənfi demizdə belədir. B kvadratı minus 4AC-dir. Burada biz yazacağıq 4AC çıxılsın B kvadratı bölünsün 4A. Bizdən sadəcə ən böyük və ən kiçik qiymətini deyəndə bax bunu yazıb hesablayacağıq. Və bu ən böyük və ən kiçik qiymətini isə n bərabərdir mənfi B böl 2A qiymətində alır. Bu kvadrat üçədli mövzusunun əsas özəyidir. Ən böyük, ən kiçik. Demək, kvadrat üçədli bizdən soruşsa ki, ən böyük və ən kiçik qiyməti bu düsturdan alır. N də yerinə yazırıq. Və bu sadəcə soruşsa ki, ən böyük qiymətin, ən kiçik qiymətin bunu tapırıq. Bir də bizə desə ki, hansı qiymətində ən kiçik və ən böyük, onda bu M-lə yazacağıq.
Bizə indi burada deyir ki, bu. Bu A buradakı A deyil. Yəni bu ümumi şablonun çıxarışıdır. Burada biz indi gəlin işarələri müəyyənləşdirək. A-nın qiyməti -1-dir, yəni bunun qarşısındakı -1. Sonra B-nin qiyməti 5-dir, yəni bu 5 A-nın qabağındakı 5. C də bərabər 1. Gətirib burada sadəcə olaraq neyinəcəyik? Yerinə yazacağıq. M bərabərdir. 4AC 4 vurulsun. A-nın qiyməti -1. C-nin qiyməti vurulsun 1. 4 vurulsun. -1 vurulsun 1. Bu formada yazdıq. Çıxılsın. B-nin qiyməti də 5-dir. 25. 4A. A-nın qiyməti mənfidir. Burada da -4. Bərabərdir. Sadələşdirsək. 4-ü -1 1'ə vuranda bu -4 minus 25 bölünsün -4. Sürətdə alınacaq -29 bölünsün -4. Mənfini də mənfiyə böləndə müsbət eləyir. Bu elədir 6 tam %20, daha doğrusu 7 tam. 7 dəfə %25 cavab B variantı. Baxırıq 59. Daha doğrusu 57-nin həll elədi 58. Uşaqlar bax dediyim, yəni qarşıda mənfi olanda ən böyük qiymətini soruşur. Qabaqda müsbət olanda ən kiçik qiymətini soruşur. Bu da parabolanın istiqamətindən asılıdır. Yəni mənfidirsə demək parabolanın ən aşağı istiqaməti aşağıda, ona görə onun ən böyük qiyməti, ən kiçik qiyməti yoxdur. Burada isə parabolanın ağzı yuxarıdır. Bunun ən kiçik qiymətini tapırıq, ən böyük qiyməti yoxdur. Buradan yazıram A kvadrat üstəgəl A minus A. Əmsalları müəyyənləşdirək. A-nın əmsalı 1-dir, yəni A kvadratı. Sonra B-nin əmsalı, bunun da əmsalı 1-dir. C-nin əmsalı -6-dır. Düsturu yadımıza salırıq. M bərabərdir. 4AC çıxılsın B kvadratı bölünsün 4A. Bu bəzən burada mənfidir. Belə də yazılır bu düstur bəzən. Mənfidir bölünsün 4A. D normalda B kvadratı minus 4AC-dir. Amma mənfi olanda demək bunun yerləri dəyişir. İndi burada yerinə yazaq. 4 vurulsun. Yəni siz diskriminantı tapıb elə bil ki, belə deyək də, orada onu mənfi kimi də qarşısına yaza bilərsiniz. 4 vurulsun. A-nın qiyməti 1, C-nin qiyməti -6. Çıxılsın B-nin qiyməti 1-dir, 1-in kvadratı da 1 eləyir elə. Bölünsün 4-a, 4 dəfədə 1, 4. Bərabərdir. 4 dəfə 1, 4. Bu elədi -24 minus 1 bölünsün 4. -25 bölünsün 4. -25'i də 4'ə böləndə -6 tam %25. Cavab C variantı. 59. İfadəsini sadələşdirin. Burada heç nə, bizim bir dənə seçimimiz bunu sadəcə olaraq vurub açmaqdır. Yəni çox ədlin çox ədliyə vurmaqdır. Və burada da mötərizənin qabağındakı mənfini də bundan açmaqdır. 3A-nı 5'ə vuranda elədi 15A. Üstə gələk 3A-nı 2A-ya vuranda elədi 6A-nın kvadratı. Sonra indi çıx 2-ni vuracaq. Çıx 10, çıx 4A. Çıxılsın 6A kvadratı. Bu mötərizənin qabağındakı mənfini vururam. Üstə gələk 10. Bu da bərabərdir. 6A kvadratı mənfi müsbət getdi. 15A çıxılsın 4A. Bu elədi 11A. Çıx 10, müsbət 10. Cavab 11A-dır. 11A cavabı harada var? B variantında. 60-cı sualımıza baxırıq. 60-cı sualda yenə suala bir 5-10 saniyə baxandan sonra görürük ki, burada 3x minus 2y kvadratı. Bunu yerini dəyişik yazsaq, 3x üstə gələk 2y kvadratı yazsaq nə görürük? A üstə gəl B, A minus B. İki ifadənin kvadratları fərqidir. Demək, bunu sadələşdirəcək. Bunu da elə bildiyimiz iki ifadə fərqinin kvadratı kimi açıb yazacağıq. Birincinin kvadratı minus birincinin ikinciyə vurma hasilinin 2 misli. 3 2-yə vuranda 6xy kvadratı. 2-yə də vuranda eləyəcək 12xy-in kvadratı. Yazdıq bunu beləsinə. Üstə gələk. 2y kvadratının kvadratı eləyir 4y üstü 4. Çıxılsın. Mötərizədə yazıram. Bu da elə bil ki, A minus B, A plus B-dir. A-nın yerində 3x durur. Sadəcə burada indi yerini dəyişik yazıblar toplananda. 3x'in kvadratı eləyir 9x'in kvadratı minus 2y-in kvadratı eləyir minus 4y-in kvadratı. Üzərinə də 2'miz var. Bunu yazırıq bura. Bərabərdir. Bərabərlikdə 9x kvadratı minus 12xy-in kvadratı üstə gələk 4y üstü 4. Çıxaq mötərizəni sadələşdirirəm. Çıx 9x kvadratı.
Mötərizənin qabağında mənfi var, işarə əkisini dəyişir. Üstəgələk 4y-in kvadratı üstəgələk 2. Baxırıq indi burada nəyə? 9x kvadratı müsbət mənfi bir-birini apardı. 4y kvadratı 4y kvadratı yazıram. 8 4y. Aha. Burada 4y üstü. Burada biz 4y üstü 4 yazmalıyıq. Çünki bunun 3x-in kvadratı çıxılsın 2y-in kvadratının kvadratı. 4y üstü 4. Burada bu 4y üstü 4, 4y üstü 4. Elədi 8y üstü 4. Yazdıq bunu. Çıxılsın 12 x y-in kvadratı üstəgələk 2. Harada görürük bunu? C variantında. 61. 61-ci sualda. Bu da yuxarıdakı sual kimidir. Burada baxın. A kubu üstəgəl b kvadratı, a kubu minus b kvadratı. A plus b, a minus b. Ona görə bunu belə yaza bilərik ki, a kubunun kvadratı minus b kvadratının kvadratı. Minus. Bunu da müxtəsər vurma düsturuna əsasən açırıq. 2 ifadə fərqinin kvadratı. Birincinin kvadratı a üstü 3-ün üstü 2, a üstü 6 eləyir. Çıxılsın. Birincinin ikinciyə vurma hasilinin 2 misli. 3a kubu b kvadratı 2-yə də vuranda eləyəcək 6a kubu b kvadratı. Üstəgələk ikincinin kvadratı. 3b kvadratının kvadratı eləyəcək 9b üstü 4. Çıx 3. Bu da bərabərdir. A kubunun kvadratı elədi a üstü 6. Çıxılsın b kvadratının kvadratı elədi b üstü 4. Çıxılsın a üstü 6. Üstəgələk 6a kubu b kvadratı. Çıxılsın 9b üstü 4. Çıx 3. A üstü 6, mənfi a üstü 6. Bunlar getdi. Mənfi b üstü 4. Burada 9b üstü 4 var. Bu eləyər mənfi 10 b üstü 4. 6a kubu b kvadratı. Başqası yoxdur ki, buna oxşar. Yox. Çıx 3. İndi cavablarda burada mənfi ilə başlamır. Ona görə bunu qabağa ataq da bərabərdir. 6a kubu b kvadratı çıx 10 b üstü 4 çıx 3. C variantında bunu görə bilirik. 62. Yenə də 5-10 saniyə baxırıq, görək burada nəsə varmı? Yəni dərhal bunu kuba, bunu kvadrata, bunu vurub açmaq işimizi bizim çətinə salar. Burada nəsə görürük. Kub var, kvadrat var. Bu bizə verəcək 2 ifadə fərqinin kubuna. Gəlin görək bunun necə idi bu? Birincinin kubu. Çıxılsın birincinin kvadratını ikinciyə vurma hasilinin 3 misli, yəni 3a kvadratı b. Üstəgələk birincini ikinciyə kvadratının 3 misli, yəni 3a b-nin kvadratı. Üstəgələk, daha doğrusu çıxsa burada çıxma olur. Çıx ikincinin kubu. Bunu burada görə bilirik də. A üstəgəl 1-in kubu. Birincinin kvadratını ikinci demək 1 imiş. Sonra ikincinin kvadratını 3-ə vurub a üstəgəl 1-ə və sonunda burada 1. Bu 1 olmağı biraz sizi sualı görünməyə edə bilər. Demək onda bizim a-nın yerində durur a üstəgəl 1. Bu x minus y olar da. B-nin yerində də durur 1. Həqiqətən də bu o deməkdir ki, a plus 1-in elə bil belə yazsaq, çıxılsın 1-in kubu. Bunun kubu çıx bunun kubu. 2 ifadə fərqinin kubu. Mötərizənin içərisində də bunu sadələşdirsək, a üstəgəl 1 minus 1-in kubu 1-lər gedəcək a kubu. Başa düşdünüz yəni bunu. Bu formada daha rahat vaxt itirmədən həll eləyə bilərik. 63. 63-dən nə inirik? Buradan. Bunu mən 2x minus 3, 2x plus 3 tərəf-tərəfə vursam, bax. 2x minus 3 bərabər a-ya, 2x üstəgələk 3 bərabər b-yə. Tərəf-tərəfə vursaq uşaqlar, alınar nə? 2x minus 3, 2x plus 3 bərabər a vurulsun b-yə. Bu mənə nəyi verir? Bu mənə verir 4x kvadratı minus 9, a minus b, a plus b. Bərabərdir a b-yə. Əla. Burada da məndə yazılıb ki, 2x kvadratı minus 3 bərabər 0. Buradan 2x kvadratını tapıram, bərabər 3, bu bir tərəfə keçir, eləyir 3.
Mənə 4x kvadratı lazımdır. Bunu 4x kvadratı eləmək üçün hər tərəfini 2-yə vuraram da. 4x kvadratı bərabər 6. Hər tərəfini 2-yə vurduq. 4x kvadratın qiyməti 6-dır. Gətirib burada yerinə yazacağım. 6 çıxılsın 9 bərabər AB-yə. AB də bərabər 6-dan 9 çıxanda -3. Cavab D variantı. 63-də doğru cavab D variantı. 64. İfadələrini müqayisə edin. Biz nə edəcəyik bunu? Sadələşmə edəcəyik. Vurub açacağıq sadəcə olaraq. A-nı da sadələşdirək, B-ni də sadələşdirək. Sadələşməmiş bir şey deyə bilmərik. Onda A bərabərdir. A kvadratı minus 9A. A-nı vurdum, sonra 6-nı vuracam. Üstə gələk 6A çıxılsın 54. Sadələşməmiz eləyək. A bərabər A kvadratı minus 9-dan 6-nı çıxanda nə alınır? Minus 3A minus 54. Bu A-nın qiymətidir. Yaxşı. Gəlin B-yə baxaq. B bərabərdir. A-nı vurub atsaq eləyər A kvadratı minus 14A. Üstə gələk 11A. Çıxılsın 11-i 14-ə vuranda eləyəcək nə qədər? 11-i 14-ə vuranda 154. Sadələşdirək. B bərabərdir. A kvadratı minus 3A çıxılsın 154. Baxın, indi bu da B-nin qiyməti. İndi bizə müqayisə. Bura qədər olan hissə məlumdur. Bərabərdir daha doğrusu. A kvadratı minus 3A, A kvadratı minus 3A. Eyni şeydən biri var 54 çıxasan, biri var 154 çıxasan. Bu daha kiçik olacaq. Və ya belə deyə bilərik ki, mənfi 54, mənfi 104. Mənfi ədədlərdə modul böyük olan kiçik olacaq. Demək, B ədədi A ədədindən nədir? Kiçikdir. B kiçikdir A. Burada A-nın B-dən şərti verilib. Olsun, bunu tərsini də yazsaq, A böyükdür B-də. Eyni şeydir. Belə bir cavab harada var? 64-də cavab eləyir C variantı. Eyni 65-də belədir. 65-də vurub açacağıq. Bunu vurub açırıq. A bərabərdir. A kvadrat üstə gələk 7A. Sonra çıx 8A, çıx 56. Sadələşdirsək, A bərabərdir. A kvadratı minus A çıx 56. Bunu yazdıq. İndi gəlin B-yə baxaq. B bərabərdir. A kvadratı minus 11A. Üstə gələk 10A çıxılsın 121. Buradan da B-ni sadələşdirək. B bərabər A kvadrat minus A minus 121. Baxın, bu da B-dir. İndi buradan A kvadrat çıx A, A kvadrat çıx A hissəsi eynidir. Mənfi 56 və mənfi 121-də müqayisə eləyəndə təbii ki, mənfi 121 mənfi 56-dan kiçikdir. Yəni B kiçikdir A-dan. Bunu da yazsaq, A böyükdür B-dən. Yəni yuxarı buradan böyükdür. Cavab C variantı. 66. X minus Y bərabərdir 0,9 olarsa, 3Y minus X-in ifadənin qiymətini tapın. Baxaq, görək nə edə bilirik. 66. Aha, yaxşı. Buradan X minus Y-i yazdıq. Bax, burada sadələşmə edəcəm. Bu mötərizənin içərisində Y minus X var. Bunu mən X minus Y kimi yazsam, uşaqlar, mənfini qabağa ataram. X minus Y qalar. Həqiqətən də bu mənfini vursaq, minus X üstə gəl Y qalar. Da mənfini atarında bunu dəyişir. Bu mənfi də bu qabaqdakı müsbətə vurulur. Burada çıx yaranır. Və alınır 3-də 1 X minus Y. Bunu bu formada rahat yazdıq. İndi X minus Y-in qiyməti nə qədərdir? X minus Y-in də qiyməti 0,9-dur. Yazıram bura 0,9 çıxılsın. X minus Y-in də qiyməti 0,9. 3-də 1 vurulsun 0,9. Bu da bərabərdir. 0,9 çıxılsın. 0,9 3-ə böləndə 0,3 eləyir. Bu da eləyir 0,6. Demək 66-da 0,6 yazdıq. Bu qədər rahat. Bu onda 9-u adi kəsrə çevirib də yaza bilərik. Yəni yenə deyirəm, o fərqli qaydalar amma bir-birindən köklü fərqli deyil. Bunu yazan onu da yaza bilər. Orada bir problem yoxdur. 67. 67-də X üstə gələk Y. Bunu belə yazırıq. Buranı sadələşdirək. X üstə gələk Y. Buradakı bu mənfini biz qabağa atsaq, alınacaq X üstə gələk Y. O mənfi də bu ortadakı müsbətə vurulur. Mənfi alınır. Yəni çıx 2-də 1 X üstə gələk Y. İndi X üstə gələk Y-in qiyməti 0,6-dır. 0,6 minus 2-də 1 vurulsun 0,6. Bu da bərabərdir. 0,6-nı
0,6 çıxılsın. Bu 0,6-nı 2-yə böləndə 0,3 qalır. 0,6-dan da 0,3 çıxanda alınır nə qədər? 0,3. Demək, 68-də cavab 0,3-dür. 69-cu sualımız. C bərabərdir -8-də 1 olduqda 2 minus C çıxılsın C üstəgəl 4 ifadəsinin qiymətini hesablayın. Gəlin bunu sadələşdirək də. Belə mən belə yazdım, hesabladım. Özünü niyə çətinə salırsan ki? Bu ona görə verilib ki, sənə bu, yoxsa bu ifadəni yerinə qoymaqdan daha çox sənə ona görə verilir ki, sadələşdirib sonra həll eləsin. İki ifadə fərqinin kvadratı, birincinin kvadratı 4 çıxılsın, birincinin ikinciyə vurma hasilinin 2 misli, 2C eləyir, 2 misli 4C. Üstə gələk C kvadrat. Minus C kvadrat, minus 4C. Mənfini vuranda müsbətə minus eləyir. C kvadratları getdi, işimiz biraz rahatlaşdı. 4 çıxılsın, -4C, -4C. 4 çıxılsın, 8C. C-nin də qiyməti -8-də 1-dir. Yəni 4 çıxılsın, 8 vurulsun, 8 vurulsun, -8-də 1. 8-lər gedir, mənfi də mənfiyə vurulanda 1 eləyir. 4 üstə gələk 1, bərabər 5-ə. Doğru cavab 69-da 5. 70. 70-i yenə də burada bir yazmaq mənasız olar. Həqiqətən də 2,8-in kvadratı və s. və ilə axır. Bunları bir sadələşdirək. Necə sadələşdirəcəyik? 70-də. Bu 2A kvadrat üstə gəl 2AB üstə gəl B kvadratı. Baxanda görmək olur ki, nəyin kvadratıdır? A üstə gələk B-nin kvadratıdır. Minus 7-ni burada mötərizə xaricinə çıxardıram. A üstə gələk B plus 1. Burada da gətirib yerinə yazıb hesablaya bilərik. Təzədən buradan A üstə gəl B-ni də bir də mötərizə xaricinə çıxarda bilərik. Hamısı eyni şeydir. Çıxardaq. Buradan yenidən A üstə gəl B-ni mötərizə xaricinə çıxardıram. A üstə gəl B qalır A üstə gəl B çıxılsın 7 üstə gələk 1. Sadələşdirdik. İndi 4 tam 10 üstə 5 ilə 2 tam 10 üstə 8-i toplayıram. 4 tam 10 üstə 5 üstə gələk 2 tam 10 üstə 8. Mötərizədə 4 tam burada çıxılsın, bu plus burada yazılır. 4 tam 10 üstə 5 üstə gələk 2 tam 10 üstə 8 çıx 7 üstə gəl 1. Bu 4 tam 10 üstə 5 ilə 2 tam 10 üstə 8 toplayanda nə qədər idi? 6 tam 10 üstə 13. Bu 10 üstə 13-ü də üzərinə gəlir, eləmək demək bura 7 elədi. 7 vurulsun. Bu da 7 eləyəcək də. Baxın, toplayanda 7 eləyir. 7 çıxılsın, 7 üstə gələk 1. Bu 7-dən də 7-ni çıxanda 0, bura elədi 0, üzərinə 1 gəlir. Demək bizdə burada cavabı oldu 1. Sadəcə sadələşdirib gətirib ifadənin qiymətini yerinə yazırıq. 71 də eyni sualdır. Burada da A minus B'nin kvadratı, A minus B'nin kvadratı minus 3 A minus B üstə gələk. Baxın, uşaqlar, bayaq yuxarıki sualda A minus B-ni də mötərizə. İndi burada çıxartmadan müəllim belə yaza bilərim. Yaza bilərik, əlbəttə yaza bilərik. Məsələn, 1,7-də 3 bu çıxdı. B-nin də qiyməti mənfidir. Onda bu müsbət olacaq. Üstə gələk 1,7-də 4. Çıxılsın 3. 1,7-də 3. B-nin qabağında mənfi olduğundan bu mənfi ilə vurulacaq, toplam olacaq. Üstə gələk 1,7-də 4. Üstə gələk 2 bərabərdir. Bu 1 ilə eləyir 2,7-də 7. Çıxılsın 3 vurulsun 2,7-də 7 üstə gələk 2. 2,7-də 7 3 deməkdir. Çünki bunların toplamı var. 7-də 7-də 1 eləyir. 2-nin üzərinə gəlir. 3 elədi. Çıxılsın. Bu da 3 eləyir. 3 dəfədə 3 alınır nə? 9 üstə gələk 2. Hə uşaqlar, amma biz burada bayaq bir dənə kiçik səhv eləmişik. Nədir? Burada kvadratı yazmamışıq axı. Üstündə kvadratı da var. 3-ün kvadratı. Bu da bərabərdir. 9 çıx 9 üstə gəlir 2. 9-lar gedir 2 qalır. Demək 71-də cavab 2-dir. 72. 72. 8 üstü 5. Bunu yazaram. 2-nin kubu üstü 5.
Hə? Üstə gələk 2 üstü 18. Burada yazıram 9 üstü 4 vurulsun. 9'u da belə yazaq da. 3'ün kvadratı vurulsun 2 üstü 2 üstü 6 bərabərdir. 2 üstü 15 üstə gələk 2 üstü 18. 3'ün kvadratı vurulsun 2 üstü 12 bərabərdir. 2 üstü 15'i mötərizə xaricinə çıxardıram. 1 üstə gələk 2'nin kubu. 2 üstü 3 qalır da. Burada da yazıram 3'ün kvadratı vurulsun 2 üstü 12. Bu 1 üstə gələk 2'nin kubu 8 eləyir. 8'in üzərinə 1 gələndə 9. 3'ün kvadratı onsuz 9'dur. Burayla bura getdi. Qaldı 2 üstü 15 bölünsün 2 üstü 12. Bu da bərabər 2 üstü 3. Çıxılır da qüvvətlər. Bərabər bu da eləyir 8. Demək 70'də doğru cavab 8. 73-cü suala baxırıq. Demək bu da eyni tipli sualdır. 4 üstü 5. 4 üstü 5 yazarıq. 2'nin kvadratı üstü 5. Belə yazdıq. Üstə gələk 49 yazırıq. 7 vur daha doğrusu. Vurulsun 7'nin kvadratı üstü 7. Məxrəcdə də olduğu kimi qalır. 2 üstü 2 8 vurulsun 7 üstü 13 bərabərdir. 2 üstü qüvvətlər bir-birinə vurulur. 2 dəfə 5 10 vurulsun 7 üstü qüvvətlər yenə bir-birinə vurulur. 2 üstü 7 vurur 7 14. 2 üstü 8 vurulsun 7 üstü 13 bərabərdir. 2 üstü 10'u 2 üstü 8'e böləndə qüvvətlər çıxılacaq. Qalacaq 2 üstü 2. 7 üstü 14'ü 7 üstü 13'e böləndə 7 qüvvətlər çıxılacaq. Qalacaq 7 vurulsun 7 üstü 1. Bu da 7 deməkdir. 2 üstü 2 4 4 dəfədə 7 28. 70 üstü doğru cavab 28 eləyir. 74'ə baxırıq. 74 dərəcə ilə bağlıdır. Baxın. Dərəcə ilə bağlı. Bir hədlilərinin cəminin dərəcəsi 18. M1 bir hədlicisinin dərəcəsi 6'dır. M2 bir hədlisinin dərəcəsini tap. Baxın. M1 üstə gələk M2. Bu bir hədlilər toplananda bizə çox hədli verir. Onsuz da çox hədlinin tərifində gəlir ki, çox hədli bir hədlilərin cəbri cəmidir. İndi M1 bir hədlisinin dərəcəsi 6'dır. M2 bir hədlisinin dərəcəsini bir hədlərinin cəminin dərəcəsi 18'dir. Yəni çox hədlinin dərəcəsi 18'dir. Əgər qulaq as. İndi burada M2 nədir? Çalışıb bəzən bura uşaqlar 12 filan yazır. Yox. Demək elə M2 də 18 imiş. Çünki çox hədlinin dərəcəsi ona daxil olan bir hədlilərin dərəcəsinin ən böyük olanıdır. Bizdə də çox hədlinin dərəcəsi 18 deyir. İndi cəm demək çox hədli deməkdir. Demək onda M2 də 18 imiş də. Bu qədər rahat. 12 olsa dərəcə 12 olardı. Yəni bunu qarışdırmayın. Ümumiyyətlə belə bir qayda da var ki, əgər cəmdə M1 M2-dən kiçikdirsə böyüyün dərəcəsi götürülür. 75'ə baxırıq. 3 üstü 15 3 üstü mənfi 15 3 üstü 15 3 üstü mənfi 15. Və burada da yazılıb x kvadratı minus y kvadrat. Bunun sadələşməsi x minus y x plus y-dir. Gətirib yerinə yazacağıq. X-in yerinə yazıram 3 üstü 15 üstə gələk 3 üstü mənfi 15. X minus y x plus y. Aha. Düz yazdı da bu. Hə. Və çıxılsın y-in qiyməti də budur. Buradan yazıram 3 üstü 15. Amma diqqətli olun. Bunu mənfi ilə yazanda bu mənfi müsbət olacaq. Üstə gələk 3 üstü mənfi 15. Burayla işimiz bitdi. İndi keçirik ikinci mötərizəyə. X üstə gələk y. X-in qiyməti 3 üstü 15 üstə gələk 3 üstü mənfi 15. Üstə gələk y olduğu kimi qalır. 3 üstü 15 çıxılsın 3 üstü mənfi 15. Baxaq. Burada nələrsə ixtisar edəcək. Baxın uşaqlar. 3 üstü 15 3 üstü 15. Bu nədir? Mənfi müsbət getdi. Qaldı burada 2 vurulsun 3 üstü mənfi 15. Vurulsun. İndi burada nə var? 3 üstü mənfi 15 ilə 3 üstü mənfi 15 gedəcək. Qalacaq burada 2 vurulsun 3 üstü 15. Çünki 2 dənə də burada. Bu da bərabərdir. 2 dəfə 2 4. Bu 3 üstü mənfi 15 3 üstü 15. Bunları toplayanda üstlər 3 üstü 0 eləyir. Belə də yaza bilərik. Və ya bu deməkdir də.
3 üstü 15, 3 üstü mənfi 15-də 1 bölünsün 3 üstü 15 deməkdir. Mənfi olanda məxrəcə düşür axı. Bunlar da gedir də onsuz da 1 qalır. Və ya belə də yaza bilərik. Bu da 1 eləyir. Bu da 4. 4 vur 1 bərabər 4-ə. Demək 75-də doğru cavab 4-dür. 76. 76-cı sualda x kvadratı minus y eyni sualda da eyni tip. X minus y, x plus y bərabərliyinə əsasən yazaq. X-in yerinə yazıram bunu, yəni 5 üstü 17 üstəgəl 5 üstü mənfi 17 çıxılsın. Y-in yerinə də yazıram bunu. 5 üstü 17, amma çıx deyəndə bu mənfi ilə mənfi müsbət eləyir. Üstəgələk 5 üstü mənfi 17. X-in yerinə yazıram 5 üstü 17 üstəgələk 5 üstü mənfi 17. Üstəgələk Y-in öz qiymətini 5 üstü 17 çıxılsın 5 üstü mənfi 17. Əkslər bir-birini siləcək. Mənfi 5 üstü 17 ilə müsbət 5 üstü 17 getdi. Qaldı 2 vurulsun 5 üstü mənfi 17. Yəni 2 dənə var da bundan ona görə. Vurulsun. Burada 5 üstü mənfi 17 ilə müsbət 5 üstü mənfi 17 gedir. Burada da qaldı 2 vurulsun 5 üstü 17. Yuxarıda olan sualla eynidir. 2 dəfə 2 4 eləyir. Bu da 5 üstü 0 eləyir. Mənfi 17 müsbət 17. Bu da bərabər 4 vur 1 bərabər 4. 0 üstü kəmiyyət vahidə bərabərdir. İnşallah biraz üzürlü sayın. Artıq 1 saatdan 2 saata yaxın danışıram deyə səsim biraz nəsə nasazladı sanki. Amma ötəsindən gələcək. 77-ci sualımız. Bir hədlisinin qüvvəti 13 olarsa, bir hədlinin qüvvəti onda iştirak edən dəyişənlərin qüvvət üslərinin cəmidir. Yəni bunların x-in üstü 1-dir, y-in üstü 5-dir, z-in üstü də n üstəgəl 1-dir. 1 üstəgəl 5 üstəgəl n üstəgəl 1 bərabər 13-ə. Buradan n bərabərdir 1 ilə 5 6 7, 13-dən də 7-nin çıxanda 6. Demək n-in tapdıq ki 6-dır. İndi bunun bizdən qüvvətini soruşur. 5a kvadratı b c üstü n çıxılsın 1. N-in də qiyməti 6-dır. Bu deyir c üstü 5. İndi qüvvət üstlərini necə taparıq? 2 üstəgəl 1 üstəgəl 5. 1-in də qüvvəti 1 idi. Bu da elədi 8. Demək 77-də də doğru cavab 8. 78. Bir hədlisinin qüvvəti 20 olarsa, yenə də bunun qüvvət üstlərini toplayıb 20-yə bərabər eləyəcəksən. X-in üstü 1-dir, Y-in üstü 2-dir, Z-in də üstü 2n üstəgələk 1-dir, bərabər 20-yə. 2n bərabərdir, 1 ilə 2, 3, 4, elədi 16, n də bərabər 8. Əsas n-i tapmaqdır. Gətirib indi burada da yerinə yazacağıq. 3a b kubu c üstü 9. N-in yerinə 8 yazanda 9 eləyir. Bəs bunun qüvvəti necə tapıldı ki? Buradakı dəyişənlərin qüvvət üslərinin cəmi. A-nın düzüstü 1 deməkdir. 1 üstəgəl 3 üstəgəl 9 bərabər 13. Demək 78-də də doğru cavab 13-dür. 79. 79-da ifadəsinin qiymətini tap. Buradan elə rahat görsənir. Bu 725-i mötərizə xaricinə çıxardıq. 725. Qaldı burada 2 vurulsun 7. Yəni 7 üstü 1 qalmalıdır ki, bu 25 ilə 1 26 eləsin. Çıxılsın 5. Məxrəcdə 49 üstü 12-ni də biz yaza bilərik. 7-nin kvadratı üstü 12. Çünki 49 7-nin kvadratıdır. Bu da eləyəcək 7 üstü 24. 2-ni 12-yə vurarıq. Bərabərdir. 25 dənə 7 yuxarıda, 24 dənə 7 aşağıda, 1 çıxacaq. Burada qalacaq 7. Yəni bundan ixtisar gedir də. Bir dənə 7-miz qalır. Vurulsun. 2 dəfə 7 10, 14 çıxılsın 5. 14-dən 5-i çıxanda qalır 9. 9 dəfə də 7 63. Demək burada cavab elədir 63. 80-ci suala baxırıq. 80-ci sualımız nə edəcək burada? Buna uyğun bayaq nümunə işlədik. X üstəgəl y-in kvadratıdır bura. X plus y-in kvadratıdır. Minus 4 x plus y də budur. Gətirib sadəcə yerinə yazacaq. 3 tam 8-də 3 üstəgələk 2 tam 8-də 5-in kvadratı çıxılsın 4 vurulsun. 3 tam 8-də 3 üstəgələk 2 tam 8-də 5
bərabərdir. 3 tam 8-də 3 ilə 2 tam 8-də 5 eləyir. 5 tam 8-də 8. 5 tam 8-də 8 də eləyir. Nə qədər? 6. Baxın. 5 tam 8-də 8. 6-nın da kvadratı ilə də 36. Çıxılsın. 4 burada yenə 6 eləyir. 4 dəfə də 6 24. Bir-birindən də çıxdığımız zaman alacağıq 12. Demək 80-də doğru cavab 12-dir. 81. 81-də bizə deyir ki, bir hədlisinin qüvvəti əmsalından neçə dəfə böyükdür? Sadələşdirək. 10-da 4, 5-də 2 deməkdir. 5-də 2. Nə qədər eləyəcək bu? 5-də 2-ni 5-də 2-ni kvadrata yüksəldəndə eləyəcək 25-də 4. X üstü 4, Y üstü 10. İkinci dərəcədən qüvvətə yüksəldik. Hər birini 0,4-ü də X kvadratında, Y kvadratında. Vurulsun 8-də 1, X kvadratı, Y üstü 4. Baxaq. Əmsalları vuraq bir-birinə. 25-də 4-ü 8-də 1-ə vuranda 4 ilə bu 8 gedir. Qalır, burada məxrəcdə 2 qalır. 2-ni 25-ə vuranda elədi 50-də 1. X üstü 4, X üstü 2, X üstü 6, Y üstü 10, Y üstü 4. Y üstü 14. Standart bir hədli vəziyyətinə gətirdik. İndi bizə deyir ki, bir hədlinin qüvvəti əmsalından neçə dəfə böyükdür? Bunun qüvvəti nə qədərdir? 6 üstəgələk 14 bərabər 20. Əmsalı neçədir? 50-də 1. 20 50-də 1-dən nə qədər, neçə dəfə böyükdür? 20-ni bölürsən 50-də 1-ə. Buradan da vuracaqsan 20-ni bunun tərsinə, yəni 1-də 50-yə. Bir də yazmasaq da olar. 2 dəfə də 5, 10, 2, 0, 1000 demək. Cavab elədi 1000. 82-ci sual. Bir hədlisinin dərəcəsi 15 olarsa. Bir hədlinin dərəcəsi. Dərəcəsi burada indi bunu əmsalları da vura bilərik bir-birinə, amma biz onsuz da ehtiyac yoxdur. Bizə nə lazımdır? Bunun dərəcəsi. A üstü 5, yəni 5. B üstü n üstə gələ 2. N üstə gələ 2 bərabər 15-ə. N də bərabərdir 7, 15-dən 7-ni çıxanda 8. N'in qiyməti nəyə bərabər oldu? N'in qiyməti bərabər oldu 8-ə. Sonra 83-cü sual. Bir hədlisinin dərəcəsi 16 olarsa, eyni tipli sualdır. Bir hədlinin dərəcəsi 6, burada da m üstəgələk 1. Yazıram 6 üstəgəl m üstəgəl 1 bərabər 16. M bərabərdir 9. 7 eləyir 16-dan 7-ni çıxanda da qaldı 9. Bura yazdıq 9. İndi 83-cü sual idi bu. Sonra 84-cü suala baxaq. 20 üstü n bölünsün 2 üstü n üstəgəl 1 vurulsun 5 n minus 1 kəsirini ixtisar eləyin. Necə ixtisar eləyərik bunu? Yazarıq. Necə? Bax 20 üstü n-i yaza bilərəmmi? 4 üstü n 4 vurulsun 5 üstü n. Belə yaza bilərəm. 2 üstü n-i də belə yaza bilərəm ki 2 üstü 2n vurulsun 2. Üstlər toplanır deyə. Vurulsun. Bunu da yazaram 5 üstü n vurulsun 5 üstü mənfi 1. Həqiqətən də baxın toplananda 5 n minus 1 alınacaq. Bərabərdir. 4 üstü n vurulsun 5 üstü n. Bunu bu formada yazdıq. Bu 4 üstü n-i də uşaqlar belə yaza bilərik. 2-nin kvadratı üstü n, 2 üstü 2n. Ona görə bunu belə yaza bilərik. 2 üstü 2n vurulsun 5 üstü n. Yəni sürəti sadələşdirdik. Məxrəci də olduğu kimi yazarıq. 2 üstü 2n vurulsun 2 vurulsun 5 üstü n vurulsun 5 üstü mənfi 1. Bərabərdir. Baxın, nə edəcək? 2 üstü n 2 üstü n getdi. 5 üstü n 5 üstü n getdi. Demək, sürətdə alınır 1. Sürətdə alınır 1. Məxrəcdə alacağıq nəyi? 2 vurulsun. Bu da 5 üstü mənfi 1-də. Elə bil 2 vurulsun. Burada məxrəcdə bax 5-də 1 deməkdir də. Elə bil 1 bölünsün 5-də 2. 1-i də 5-də 2-yə böləndə tərsinə olacaq. 2-də 5. 5-i də 2-yə böləndə 2,5 eləyəcək. Demək doğru cavab burada 2,5-dir. 84-də. 85-ə baxırıq. İfadəsinin ən kiçik qiymətini tapın. Aha. İfadəsinin ən kiçik qiymətini tapmaq. Biz burada nə edirdik? Kvadrat formasına gətirməliyik. Kvadrat formasına gətirməliyik.
Yəni 2 ədədin kvadratı şəklində göstərməliyik, belə deyək. Buradan x kvadrat üstəgəl 10x üstəgəl 29-dan biz burada 10x-i necə yaza bilərik? 2 vurulsun 5 vurulsun x. Onda demək bizim birinci həddimiz onsuz da x-dir, x-in kvadratı. Onda ikinci 25 kimi yaza bilərik. Elə bil bu belə olsa 2 ədədin kvadratı kimi ayırmaq olur da. Üstəgələk 10x üstəgələk 25. Üstəgəl 4-ümüz də var, hə bu 29 aydın. Bax bunu belə. X kvadrat üstəgəl 10x üstəgəl 25 nəyin kvadratıdır? X üstəgələk 5-in kvadratı üstəgələk 4. Neynədim? Baxın. Mən buranı, bu mötərizəni bunu kimi yazdım. Və bunun da təzədən nəyi var? Bizdə kvadratı üstəgələk 17. Bərabərdir. İndi buradan yola çıxsaq, uşaqlar, mötərizədə 2 hədd varsa, x üstəgəl 5, bunun həmişə ən kiçik qiyməti 0-dır. Necə? X-ə biz burada mənfi 5 verə bilərik də. Mənfi 5 olsa, mənfi 5-dən üstəgəl 5, 0, 2. Burada biz verə bilmərik. Çünki 29 alınır, orada ən kiçik qiymət olmur. Bu 0-ın kvadratı 0 ilə üstəgəl 4. 4-ün üstündə 2 var, demək elədi 16. 4-ün kvadratı. Üstəgələn 17 bərabər 33. Demək bu ifadənin qiyməti ən kiçik 33 ola bilər. Neynədik? Bax, təkrar edirəm. Kvadrat üstəlidən kvadrat şəklinin kvadratı kimi ya ayırdı, kvadrat şəklinin kvadratı kimi. Bunun ən kiçik qiymət də burada 0 yazırıq və bu formada gedə bilərik. Və bir şey də deyim, müəllimlər, baxın, bu hissə var ha, bu kvadrat üçədli deyil, bəli. Dediniz ki, müəllim, bayaq siz bir qayda yazdınız ki, n bərabərdir 4ac çıxılsın b kvadratı bölünsün 4-a. Belə də yaza bilərik. Bəli, bu düsturla da gedə bilərsiniz. Bunu da mən sizə yoxlama kimi verirəm. Özünüz bu düsturla gedərsiniz. Onda nə edəcəksiniz? Bura ilə ən kiçik qiymətini tapıb kvadrata yüksəldib 17-nin üzərinə gələcəksiniz. Elə də yaza bilərsiniz. Gəlin, lap 86-nı sizə o yolla göstərim. Burada bu kvadrat üçədlidə nə demişdik? A bərabərdir 1-ə, B bərabər -6-ya, C də bərabər 13-ə. Buradan n bərabərdir 4ac, 4 vurulsun, 1 vurulsun 13 minus b-nin kvadratı, yəni 36. Bölünsün 4a. 4 dəfə 13 nə qədər eləyir? 52. 52-dən 36-nı çıxanda nə qalır? 52-dən 36-nı çıxanda qalır 16. 16-nı da 4-ə böləndə 4. Demək, buranın ən kiçik qiyməti 4-dür. 4-ün kvadratı da 16 eləyir. 16-dan da 7-dən çıxanda 9. Gördünüz necə rahat. Yəni bir sualı 2 üsulla sizə göstərdim. Sonra eləcə də 87-yə baxırıq. Baxın 87. İfadəsinin ən böyük qiymətini tapın. Demişdik ki, mənfi olanda ən böyük. A bərabərdir -2, B bərabərdir 4, C bərabərdir 5. Nə edə bilərik burada? N bərabərdir 4ac çıxılsın b kvadratı bölünsün 4a. 4 vurulsun, A-nın qiyməti -2-dir, C-nin qiyməti 5-dir. Çıxılsın 16 bölünsün 4 dəfə də -2, -8. Bərabərdir. Bu 20 -20 eləyir. -40, -16, bu elədi -56. Bölünsün -8. 56-nı da -8-ə böləndə elədi 7. Demək, bu ifadənin ən böyük qiyməti 7-dir. Sonra 88-ə baxırıq. Bir hədlisinin qüvvəti 15 olarsa, bir hədlinin qüvvəti 15 olarsa, demək bunun dəyişənlərin qüvvət üstlərinin cəminə baxıram. M üstəgələk 3n üstəgələk c-nin üstü 1-dir, bərabər 15. Buradan M üstəgələk 3n bərabərdir 14. İndi bizə deyir ki, n hasinin ən böyük qiymətini tapın. Və bir şey də unutmuruq ki, burada biz danışanda bir hədlinin tərifində demişik ki, bir hədlinin natural üslü qüvvəti. M və n natural ədədlər olmalıdır. Onda nə edəcəyik burada? M və n-ə natural qiymət verməliyik. Yazacağım bura n, burada yazacağım m. Bax, n-ə 1 yazsaq, 1 dəfə 3. 3, 14-dən 3 çıxanda 11. N-ə 2 yazsaq, 2 dəfə 3, 6, 14-dən 6-dan çıxdıq 8. N-ə 3 yazsaq, 3 dəfə 3, 9, 5, 4 yazsaq, 4 dəfə 3, 12, 14-dən 12-dən çıxanda 2, 5 yaza bilmərik. 5 dəfə 3, 15, 14-dən 15 çıxanda -1. Dedik ki, natural olmalıdır. İndi bunların hasili, 1 ilə 11-in hasili 11, 16,
15, 8. Bizə ən böyük tam qiymətini soruşur. Ən böyük tam qiyməti eləyir 16. 89-cu sualda eyni sualdır, eyni tipli. 4M üstəgələyin üstəgələk 1. C-nin üzərində də 1 var. Bərabər 14-ə. 4M üstəgələk n bərabər 13-ə. İndi buradan eləyəcəyik. M və n-ə qiymət verək. Rahat. M-ə 1 versək, 4 dəfə 1, 4. 13-dən 4-ə çıxanda alınır nə? 9. M-ə 2 versək, 2 dəfə 4, 8. 13-dən 8-ə çıxanda 5. M-ə 3 versək, 3 dəfə 4, 12. 13-dən 12-yə çıxanda 1. 4 verə bilmərik. 16 eləyir. 13-dən 16 çıxanda mənfi alınır. O da alınmır. İndi bizə deyir ən böyük qiymətini. Hasilin. Birinci halda hasil 9-dur. İkinci halda 10-dur. Üçüncü halda 3-dür. Ən böyük dediyinə görə cavab 10-dur. 10. Sonra baxın 90-91-ci sualda uşaqlar bizdən başqa şey istəyir. 90-cı sualda bizə deyir x-in hansı qiymətində ifadəsinin qiyməti ən böyük olar. Demir ha, ən böyük qiymətini tapın. Deyir hansı qiymətində. 50 neçənci sual idi səhv eləmirəmsə orada demişdim ki m bərabərdir mənfi b bölünsün 2a qiymətində ifadənin ən böyük və ən kiçik qiyməti alınır. O da m bərabərdir 4ac minus b kvadratı bölünsün 4a. Baxın. Kvadrat üçədlidə ən böyük və ən kiçik qiyməti tapın deyə bu düstur gedir. Amma hansı qiymətində ən böyük olar, hansı qiymətində ən kiçik olar deyəndə bu düstur gedəcək. Buradan m bərabərdir. Mənfi b-nin qiyməti burada 12-dir. Daha doğrusu a-nın qiyməti mənfi 3-ə bərabərdir. B bərabər 12, C də bərabər mənfi 7. B-nin qiyməti 12-dir, mənfi 12. A-nın qiyməti mənfi 3, 2 dəfə də mənfi 3, mənfi 6. Mənfi 12-ni mənfi 6-ya böləndə müsbət 2 eləyir. 2 qiymətində bu ifadə ən böyük qiymət alır. Yox desəydi ki, ifadənin ən böyük qiyməti neçədir, onda bunu yazacaqdı. 91 də həmçinin. Yenə də m bərabərdir. Mənfi b bölünsün 2. Bunu unutmayın da bu 2 dənə düstur var. Mənfi b bölü 2a, sonra m bərabərdir. M bərabərdir. Dedik ki 4ac minus b kvadrat bölünsün 4a. Bu iki düstur bax bu ən böyük, ən kiçik qiymətin özəyidir. İndi burada nə edəcəyik? Nə edərik? M-i tapmalıyıq da. M bərabərdir. B-nin qiyməti 18-dir, mənfi 18 eləyəcək. A-nın qiyməti mənfi 3-dür, mənfi 6 eləyəcək. 2 dəfə mənfi 3. Mənfini mənfiyə böləndə müsbət elədi 3. Demək, burada da 91-də də cavab elədi 3. 92. A, B ədədlərinin fərqi 11, hasil 23 olarsa. Yəni, bax, 92. A, B çıxılsın, A, B bərabər 11, A vurulsun, B bərabər 23. Uşaqlar, nə edə bilərik? Biz bunun hər tərəfini kvadrata yüksəldib də gedə bilərik. Biraz uzun olar. Və ya müxtəsər, əgər gördünüz müxtəsər vurma düsturundan çıxarılış var, onu bilmirsinizsə, bununla gedin. Və ya müxtəsər vurma düsturlarından bir çıxarılış var. Nədir? A üstəgələk B-nin kvadratına bərabərdir A minus B kvadratı kimi yazsaq, bunun üzərinə gərək biz 4AB gələk. Niyə belə alınır? Çünki bu eynilik olmalıdır da 2AB üstəgəl B kvadratıdır. Buradan da A kvadratı minus 2AB üstəgələk B kvadratıdır. Üstəgəl 4AB mənfi 2 4AB-dən çıxanda yenə üstəgəl alınır. Bunu bilməsəz də özünüz yazın. Bura elə bil bunu da yazın, bunu da yazın ki, bura üzərinə nə gəlsək bərabərlik olunur. Şərti ilə əzbərləyirsiniz. Bu deməkdir. Bunun da hər birində işarəsi vardı, qiyməti vardı. A minus B-nin qiyməti 11-dir. Yəni 11-in kvadratı. AB-nin qiyməti də 23-dür. 4 vurulsun 23. Bərabərdir 121. Üstəgələk 4 23-ə vuranda nə qədər edir? 4 dəfə 3 12, 92 eləyir. Bərabərdir 213. Sonra 93. 93-cü sualda bir hədlisinin qüvvəti əmsalından 2 dəfə bir hədlinin qüvvəti nəyə bərabərdir? A-nın üstündə 1 var. M üstəgəl, N üstəgəl 1. Bu əmsal. Əmsalda 4,5-dir. 4,5-dən 2 dəfə çoxdur. 2 vurulsun 4,5. M üstəgələk M bərabər 2-nin 4,5-ə vuranda 9 eləyir. 9-dan biri çıxanda 8.
Məndən də yazılıb m kvadratı minus n kvadratı bərabər 32. Yazıram bu m minus n, m plus n bərabər 32-yə. M üstü n 8-ə bərabərdir. M minus n vurulsun 8 bərabər 32. M çıxılsın n də bərabər 32-ni 8-ə böləndə elədi 4. M minus n fərqi 4-ə bərabərdir. 93-də cavab 4-dür. 94. Cədvəldə verilənlərə əsasən çoxhədlisinin dərəcəsini hesablayın. Baxaq. 94-də. İndi burada bax bu birincidə. Yəni m1 vurulsun x üstü 4 3x kvadratının 8. Burada m1 çoxhədlidir. Bu da çoxhədlidir. Bu da çoxhədlidir. Bu çoxhədlinin bax bu ikinci çoxhədlinin dərəcəsi nəyə bərabərdir? Burada iştirak edən dəyişənlərin qüvvət üstlərinin ən çox. Bu üstü 8 vuranda bu nə qədər eləyəcək? X üstü 32 eləyəcək. Burada nələr salınacaq? Bu da eləyəcək x üstü 16. Yəni bu 8 qüvvətə vurulacaq. Baxın belə yadda saxlayın. Bunun ən böyüyü 4-dür. Bu 4-ün üstündə 8 elədi 32. Onda belə çıxır ki, bizdə bura 32 imiş. Aydındırmı? Amma bəs bu 39 yazıb axı bu bir tərəfdə. İndi burada nə var? Burada da demək ki, ancaq 7 ola bilər. Niyə? Niyə? Biz nə demişdik? Vurulanda qüvvətlər toplanır. Burada 7 olub ki, 7-nin üzərinə 32 gələndə 39 eləsin. Toplayanda, bax yadda saxlayın, çoxhədləri toplayanda dərəcəsinin qüvvəti böyük olan götürülür. Vuranda isə toplanılır. Demək onda burada M1-in çoxhədlisinin dərəcəsi 7 imiş. M1-in bərabər 7. Bunu yazdıq. İkincidə də həmçinin. Elə burada ən böyüyünü bunun üzərində yazar. 6-dır bunun dərəcəsi. Amma üstündə 7 olduğuna görə 6 dəfə 7 42. Burada 35 eləyəcək. Heç ehtiyac yoxdur. Burada da M2 vurulsun 42 bərabər 46 olub. Demək M2-də də 4-dür. Burada yazıram M2 bərabərdir 4-ə. M2 də bərabərdir 4-ə. İndi bizə yazıb M1 üstü 5. Bu dərəcədir. 7-ni 5-ə vuracaq. Baxın. Məntiq nədən ibarətdir? Çünki bu elə bil ki M1-in dərəcəsi 7 imiş. Bax belə deyək də x üstü 7 üstü 5 kimi düşünəcəksiniz. Ona görə dərəcənin üstündə dərəcə olanda hər zaman vurulur. 7-ni 5-ə vuracaqsan eləcək 35. M1 üstü 5 35 elədi. Demək M1 üstü 5. Onda 7 üstü 5, 7 dəfə 5 elədi 35. M2-də 4-dür. Üstündə 11 var. Qüvvət qüvvətə vurulacaq. 4-ü də vurursan 11-ə bərabərdir 44. İndi burada vurma var. Vurmada toplanır. 35, 44. Vurmada toplanır. Burada toplama olsaydı 44 götürərdim. Amma vurma olduğuna görə mən nə edəcəm? 35 üstəcələk 44 bərabər 79. Burada da cavab 79-dur. Bu qədər uşaqlar. 2 saata yaxın sizlər üçün izah verdim. Kanala abunə olub paylaşmağı unutmayın. 9-cu sinif din toplusunla bağlı tənliklər sistemi, həndəsənin əsas anlayışları, bu gün də tam cəbri ifadələr. Belə deyək, vaxt tapdıqca sizlər üçün bunu çəkib yerləşdirirəm. Hər birinizə uğurlar arzulayıram.